Limit Dostlar, MGTV'de bir 5. Kuvvet canlı yayınından herkese selamlar. Takvimlerimiz 30 Ocak 2023 Pazartesi akşamını gösteriyor. Ve biz yeni bir 5. Kuvvet programı ile huzurlarınızdayız. Bu akşam özel bir yayın olacak. Tarihi nitelikte bir program olacağını şimdiden söyleyeyim. Yayın konuğumuz Azerbaycan eski Savunma Bakanı Sayın Rahim Gaziyev. Birazdan yayınımıza dahil olacak. Şu anda son hazırlıklarını yapıyor. Bakü'den stüdyomuza koşulacak ve son günlerde kendisi hakkında çıkan bir Türkiye basında çıkan, Türk basında çıkan bir yazıdaki iddialara ilk ağızdan cevap verecek. Türkiye'de bir sitede yayınlanan bir haberde Rahim Gaziyev'e yönelik ağır eleştiriler ve suçlamalar yapıldı. Yazının müellifi Ömür Çelik Dönmez. Sayın Gaziyev'e yönelik ciddi suçlamalarda bulundu. Şimdi ilk ağızdan, ilk elden Rahim Bey'in cevaplarını canlı yayında sizlerle paylaşacağız. Sorularınız da olursa tabii ki onları da mümkün olduğunca yönelteceğiz. Yayınımız her zamanki gibi YouTube'dan, Facebook'tan ve Twitter sayfamızdan şu an itibariyle başlamış olup sizlerin soru, görüş ve önerilerinizle her zamanki gibi programımızı daha da zenginleştireceğiz. Rahim Bey bağlanmakta zorlanıyor. Evet. Bakalım bir bağlamaya çalışalım. Kıymetli dostlar, bu arada İran'daki, Tahran'daki Azerbaycan sefirine yapılan alçak saldırının gelişmeleri devam ediyor. Güncelliği devam ediyor. Bu konuyla ilgili çok sayıda gelişmeler var. Burada da mümkün olunca yer vermeye, sizlerle paylaşmaya, yeni gelişmelerden haberdar etmeye gayret edeceğiz. Malumunuz 2 gün önce böyle haince bir saldırıyla Azerbaycan'ın Tahran'daki elçiliğine bir terör saldırısı gerçekleştirilmiş ve güvenlik şefi Üsteğmen Orhan Askerov bu saldırıda şehit olmuştu. İki tane de ağır yaralı vardı. Onlar hem şehidin cenazesi, hem yaralılar, hem de elçilik görevlileri tahliye edilip Bakü'ye gönderildiler. Ve Azerbaycan İran'daki elçiliğin çalışmalarını askıya aldı. Yani bir nevi oradaki elçiliğini kapatmış vaziyette fiili olarak. Bununla ilgili yeni gelişmeler olabilir. Bu bir zincirleme reaksiyona yol açabilir. Devamı gelebilir. Farklı başka ülkeler de İran'daki elçiliklerini kapatma yoluna gidebilirler. Biliyorsunuz İran makamları olayı bireysel bir eylem gibi göstermeye çalışıyorlar. Bir aile meselesi, sanki bir namus meselesi varmış gibi. Kişisel bir saldırı, bir terör saldırısı değil de kişisel eylemmiş gibi göstermeye çalıştılar. Hatta teröriste 3 ayrı kanalda müsahibe verdirerek, röportaj yaptırarak çok rahat bir şekilde böyle konuşmasına müsaade ederek işte bu olayla ilgili İran'ın hiçbir hatasının, hiçbir sorumluluğun, mesuliyetinin olmadığını üstüne basa basa altını çize size terörist canlı röportajlarla ifade etmesine müsaade ettiler ki dünyanın hiçbir yerinde böyle bir uygulama, böyle bir rezillik, rezalet olmamıştır. Yani burada İran'ın amacı tabii ki şu mesajı vermeye çalışıyor. Bakın bizim de bilgisi yok. Bizim bir kusurumuz yok.
kendi kendine böyle bir eylem kararı almış bu vatandaş diye bizim aklımıza dalga geçmeye çalışıyor. Tabii ki böyle bir şey ciddi bir devlette asla olamaz, olmamalı. İran burada gerçekten çok böyle kirli bir oyun oynuyor. Kendi boyunu da aşan büyük bir oyun oynuyor ama belli ki eline yüzüne bulaştırmış vaziyette. Çünkü sanırım tahmin edilen şuydu. O eylemi yapan teröristi de orada belki de ölü ele geçireceklerdi ve böylece intikamını da alınmış olup soruşturma dosyası kapatılacaktı. Fakat sağ ele geçirildiği için farklı bir senaryo devreye sokulmuş oldu. Yani özellikle zamanlaması açısından yapılış işleniş şekli bakımından İran polisinin ve askerinin hiçbir şekilde müdahale etmemesi bakımından çok enteresan bir durum var. Evet, Rahim Bey telefonla arıyor. Bir bakalım nasıl, neden bağlanamamış. Alo. Mustafa, ben o bir telefonu da çözdüm, siz sıkıntı alamıyorsunuz. Ben tekrar oraya da göndereyim hemen size. Bir saniye. Ben oradayım indi. Ama sizin girmeniz lazım. Ben size gönderdiğim şeyle Ben tekrar. cilerim. Ben cilerim indi mi görürüm. Ben salam. Hiç kimi görmürüm. Ama bir dakika, yani benim de sizi görmem lazım. Tekrar gönderiyorum size. Bir saniye. Gönder. Evet, kıymetli dostlar. Alo. Ben Hemen o şimdi veriyorum. Bir bir saniye bekleyin. Gelmiş olması lazım şu anda. Ha, geldi. Geldi. Buyurun. Evet, Azerbaycan eski Savunma Bakanı Sayın Rahim Gaziyev yayına bağlanmak üzere. Bütün dostlardan özellikle ricamız odur ki yayını beğenip paylaşın. Hangi mecrada izliyorsanız o mecrada mutlaka beğenin, paylaşın. Dostlarınızı da haberdar edin ve sorularınız varsa canlı yayında da bütün sorulara Rahim Bey açıklıkla cevap verecek. Eğer Bugün çok bekleyeceğim sizi. ben gönderdim size Rahim Bey. Ben de geldim buradayım. Ama yok, Gördüm ama ben hiç ses sizi görmedim. bir isim kutusuna isminizi yazmanız lazım. İsim kutusuna isminizi yazıp bağlam tuşuna basmanız lazım ki ben sizi göreyim deminki gibi. Ben sizi görmüyorum hani hala. Rahim Bey. Deminki gibi yani bağlanırsanız. Evet, bir yandan Rahim Bey'i yayına bağlamaya çalışıyoruz. Bir yandan mesajları okumaya başladım. Elçin Bey, gündüz gece Zema Hanım, Melek Melek, Bağırna Nezirli, Ümit Nurlu, İsrafil Bey, Paşa Adeleli, Hasan Özçelik, Şehla Hanım, gündüz gece bütün dostlara teşekkür ediyorum. Ve özellikle herkesten rica ediyorum. Dütçeli yayını beğenip paylaşın. Bu akşam hakikaten tarihi bir yayın olacağını şimdiden söylemiş olalım. Rahim Bey, bağlan tuşuna bastınız mı? Sesimi alabiliyor musunuz Rahim Bey? Rahim Bey sanırım bağlanmaya çalışıyor. Salam. Ben sizi hala görmüyorum burada. Ekranda görmem lazım sizi ki stüdyoya bağlayayım.
Bağlan tuşu var. O bağlan tuşuna basın isterseniz. İsim kutusuna isminizi yazdınız mı? Yazdım. En altta bir bağlan tuşu var. O tuşa basın lütfen. Ben sizi burada görmem lazım ekranda. Hepsini bastım. Ama ben sizi görmüyorum. Yani benim sizi görmem lazım ki bağlayayım stüdyoya. Alayım stüdyoya. Burada ben hepsini basmışım. Bir yardım alacak şeyiniz var mı yanınızda? Kimse var mı? Kimse yok ben evde. Ama burada böyle bir şey, çetin bir şey de yok daha. Evet, çok basit aslında yani. Dediğim gibi o bağlan tuşuna bastığınız zaman direkt burada görünmeniz lazım. Evet, mesajlarınız da bu arada geliyor. Okumaya başladım. Teşekkür ederim. İyi akşamlar. Bütün dostları selamlıyoruz buradan. Ayten. Evet, Rahim Bey bağlanırsa hemen inşallah yayınımız başlayacak. Canlı yayındaki sohbetimiz başlayacak. Bu arada sizinle isterseniz hemen söz konusu yazıyı paylaşayım. Çünkü bu yazıya cevap verecek özellikle Rahim Bey. Geçtiğimiz günlerde Dik Gazete isimli hastasında Ömür Çelik Dönmez'in Elçi Bey'in Rus casusu Savunma Bakanı Rahim Gaziyev diye bir yazısı çıktı kıymetli dostlar. Bakın söz konusu yazıda ...1992-93... yılları arasında Azerbaycan Savunma Bakanlığı yapan Rahim Bey'in bir Rus ajanı olduğu, ki çok ağır bir suçlama, ağır bir iddia ifade ediliyor, iddia ediliyor. Ve o dönemde Türkiye'den rahmetli Necmettin Erbakan ve şu andaki Cumhurbaşkanımız Erdoğan'ın kendisiyle olan diyalogları söz konusu, ki onunla ilgili bir kısa bir video da var. Onu da paylaşacağım sizinle. Hatta onu şimdiden paylaşayım. Bakın şu andaki Cumhurbaşkanımız Erdoğan'la o dönemde Sayın Gaziyev'in nasıl bir şeyi olmuş, diyaloğu olmuş. Çok ilginçtir. 15 gün önce Orta Asya'ya gittik. Azerbaycan'da Cumhurbaşkanı'nı ziyaret ettik. Bakanları ziyaret ettik. Fakat Milli Savunma Bakanı'nı ziyaret ederken bütün gezinin bereketini, feyzini orada gördük. Çok ilginçtir. Milli Savunma Bakanı 120 kilometrelik başka bir şeyden mi o girmeye çalıştı? Başka bir Erdoğan'daki telefondan. Aynen kullandığı ifade şuydu. Gelenler Refah Partisi olmasaydı ben buraya gelmezdim dedi. Aynen. Ve bu Milli Savunma Bakanı Rahim Gaziyev Ermenilerin kellesine $100,000 verdi Rahim Gaziyev. Ve çok ilginçtir. Kellesini alıyordu Ermeniler. Fakat El Hafız ismi şerifiyle tecelli etti Allah. Alamadılar. Ayakları üşümüş, kalpağını çıkarmış, ayaklarına geçirmiş. Onlar da kellesini alıyoruz diye kalpağın olduğu noktaya ateş ediyorlar ve ayaklarından 7 kurşun alıyor Rahim Gaziyev.
böyle bir mücahit ve şu anda Milli Savunma Bakanı, az önce söylediğim ifadelerinden sonra bizi hüngür hüngür ağlatan şu ifadelerini kullandı. Ben Ermeni'ye buğday gönderene, elektrik gönderene kardeşimdir diyemem dedi. Mümkün değildi. Evet kıymetli dostlar, böyle bir video var. Tarihi bir video. Ben bu arada farklı bir telefondan tekrar kendisine link göndermeye çalışıyorum. Çünkü Rahim Bey'in iddiasına göre telefonuna bir müdahale olmuş ve bağlanamıyor yayına. Dolayısıyla farklı bir telefondan bağlanmaya çalışacak. İzninizle kendisine. O yüzden bağlanmaya yeni bir link atıyorum. Videoyu siz bir kez daha paylaşalım. O arada ben o linki tekrar göndermeye çalışayım. Evet, o videoyu bir kez daha sizlerle paylaşayım. Asya'ya gittik. Azerbaycan'da Cumhurbaşkanı'nı ziyaret ettik. Bakanları ziyaret ettik. Fakat Milli Savunma Bakanı'nı ziyaret ederken bütün gezinin bereketini, feyzini orada gördüm. Çok ilginçtir. Milli Savunma Bakanı 120 kilometrelik savaş cephesi Karabağ'dan geldi. Aynen kullandığı ifade şuydu. Gelenler olmasaydı gelmezdi dedi. Ve bu Milli Savunma Bakanı Rahim Gaziyev Ermenilerin kellesine 100 bin dolar verdi Rahim Gaziyev. Ve çok ilginçtir. Kellesini aldı Ermeniler. Fakat El Hafız ismi şerifiyle tecelli etti Allah. Alamadılar. Ayakları üşümüş. Kalpağını çıkarmış. Ne soracaktı? Onlar da kellesini alıyoruz diye kalkağın olduğu noktaya ateş ediyorlar. Ve ayaklarından 7 kurşun alıyor Rahim Gaziyev. Böyle bir hikaye. Ve şu anda Milli Savunma Bakanı az önce söylediğim ifadelerinden sonra bizi hüngür hüngür ağlatan şu ifadelerini kullandı. Ben Ermeni'ye buğday gönderene elektrik gönderene kardeşimdir diyemem dedi. Mümkün değildi. Evet, Rahim Bey, hoş gördük sizi. Biraz zor oldu bağlanmanız. Çok müsibetle vururdular, cirmeye koymadılar hürmetli Mustafa Bey. Neyse, geç olsun da güç olmasın. İnşallah olmaz. Evet.
şükür kavuşturana bir kez daha sizi MG TV ekranlarında ağırlamaktan gurur duyduk. Hoş gördük. Öncelikle sağlığınız, sıhhatiniz nice? Onu bir sorayım. Şükür elhamdülillah. Allah'ın büyüsüne şükür. 80 yaşında özümü yaxşı silirəm. Davada varam. Axıra kimi də vuruşacağım. Mənə böhtən atanların hamısıyla. Evet, sizi iyi gördüm zaten. Böyle canlı yayında da bomba gibi görünüyorsunuz. İnşallah güzel bir program olsun. İnşallah. Şimdi, ben izleyicilerimizle söz konusu yazıyı paylaştım. Türkiye'de bir jurnalist, bir köşe yazarı Ömür Çelik Dönmez bir yazı yazdı, kaleme aldı. Dik Gazete isimli haber sitesinde. Ve sizin hakkınızda oldukça ağır ifadelerle Rus ajanı suçlamasında bulundu. Siz yazıyı okudunuz mu? Neler düşünüyorsunuz? Hemen buradan başlayalım. Çok sayıda sorularım var size. Hepsini okudum. Bes özü haradadır o Ömür. Ömür Bey ile bugün şey yaptık, yazıştık ve kendisi şu an programı izliyor muhtemelen. Eğer isterse, arzu ederse yayına bağlanabileceğini de ifade ettim. Benim sadece sizden tek bir ricam var Rahim Bey. Benim değil kardeşiniz, evliniz gibi görün. Hakaret içeren şeyler kullanmayın kendisine. Çok değerli Mustafa Bey, hakareti o insan eder ki onun hakkı olmuyor danışmaya. Ben ona nasıl hakaret edeyim, niye hakaret edeyim? O mənə həqarət edib, böhtan atıb. Ya, amma mən ona bir yavrum kimi, onun bir babası kimi ona həqiqəti danışmaq fikrim var. O kaçmasın, ona lazım deyil. Mənim... Mikrofon sizi dinliyoruz. Hə? Söz haqqı sizde, sizi dinliyoruz. Deməli, hörmətli Mustafa Bey, bu bizim ömür... ne tarih onun ismi ne oldu? Ömür Çelik Dönmez. Buyurun. Ha, Çelik Dönmez efendi. Böyle bir başlık yazıp Elçi Bey Rus casusu Savunma Bakanı Rahim Qaziyev. Bu çok bir ağır iddiam. Bu hörmətli bey bunu hardan alıp ben axı o qanmalıdır, başa kafası işlemelidir ki benim baremde Azerbaycan'da Cumhurbaşkanı olmuş. Ömrünün hamısını KKB'de, Rus KKB'sinde çeçirmiş Heydər Əliyev cinayet işi kaldırıp. Ve mənə məhkəmə suçlaması açıp. Deməli bir 94-95 senede 1994-95'de bir de 2002-2003 senede məhkəməm olur. Benim baremde kaldırılmış suçlamanın istintakı 51 cilt 11 bin sayfadır. Evet. Ben onu kelime kelime okumuşum. Çok değerli Mustafa Bey. Bana ne Rus casusu, ne vatan haini, ne Şuşanın Laçın işgalına kadar iddiam verilmiyor. Ve ben onları çok güzel okumuşum. Özel savalım da var, kafam da var. Ben hem de kısaca matematikam öğretmenim. Mən havadan danışmam ama mən çox təsir edirəm ki, bugün həmin o Ömür Dönməz Çəlik bura gəlməyibdi. Çəlik Dönməz gəlməyibdi. Ama mən ona izah eləyəcəm. Mənim karşımdadır. Bak, hörmətli onun yazdığını mən getdim internetdən. Hamısını çaxdım. Karşımdadır. Birinci o başlığı nəyə əsasən yazıb ki, mən Rus agentiyəm. Casusluyum, Rus casusluyum. Mənə casusluq verilməyibdi. Mənə verilən ittihamlar bu üst məhkəmədə. Deməli, Azərbaycanda yəqin siz bilirsiniz. 2002-ci ilin sentyabrına qədər bir cinayət məcəlləsinin bir kanunu işləyib, sentyabrdan sonra təzəsi, köhnə ilə mənə 255V, 88 birim, bir də 222 nokta 2 ittihamlar verir. Təziyle o 341-3 179.3.2 ve 228.1'dir. Bunların heç birinde ne vatana hıyanet yoktu, ne casusluk ittihamı yoktu, ne Şuşanın Laçının işgalında mene suç verilmir heç yerde. Düzdür. Dahi müdürü rehber adlanan KKB General Heydər Əliyev her yerde danışırdı. Rəhim Qaziyev Şuşanı sattı, Laçını sattı. Bu adam mənim həbsimə sipariş verir.
Ama o ölçenin tam sahibi, her şeyi düzgün satan adam mene casusluk iddiamı verir mi? Şuşa'nın Laçın'ın işgalı verir mi? Yoktu. Ben, efendim bu öyle bir şeydi ki ben bunu cizede bilmiyorum bakı. Ben bizim hürmetli o Ömür Bey kimlerin ise hazır yazısını hansı maraq xatibine ise getirip çıkardım doğru. Şükür Allah'a ki yaxşı kişilere sağ olsun bunu mene gönderdiler. Ben de oturdum baktım. Çünkü çok değerli Mustafa Bey, benim talihim çok garibedir. Ben cemisi 11 ay savunma bakanı işlemişim. 11 ay. Evet. 30 yıldır ünvanıma danışırlar. 92-93 yılları değil mi Rahim Bey? Bəli, 11 ay. Ama hem iktidar, hem muhalifet benim ayıbxamca danışırlar. Birinin de cesareti, liyaqatı yok. Gelsin benimle üz üze oturaq. O suslamaları mənə desin, mən de izah edeyim. Mən dedim, mən öğretmenim. Özde matematikam. Mən həllini bilmədiyim şeyden danışmaram. Və Heydər Əliyevin de yaxşı olar ki, o Ömür Bey açsın YouTube'u 29 iyul. Bey, bilmirəm, iyul Türkiye'de iyul ay hansı ayını adlanır? Eylül. Eylül. Deməli, 29 iyulda Heydər Əliyev mənə iki vəzifəni birden verib parlamanda təzə qayıdışından sonra 93-cü il Eylül 29-unda və səsə qoyub, mən əlimi qaldırıb söz istəmişəm və orada bu vəzifələrə getmirəm, rədd eləmişəm. Bunu sizə də göndərmişəm. Hangi vəzifələr? Ondan sonra Heydər Əliyev bundan xoşu gəlmədi. Təsəvvür edin, Heydər Əliyev kimi bir KKB generalı mənim casusluğumu bilib gizlədərdi mi? Və niyə onunla mənə cinayət işi məhkəmə suçu açmadı? Ondan sonra 16 avqust 1993-cü ildə, yəni 18 gün sonra mənə vəzifə verəndən, mən də rədd edəndən 18 gün sonra parlamanın açıq canlı yayıma gedən iclasında məni təhqir etdi. O adət eləmişdi. Həmişə özündən yuxarıları yaltaqlanmaq, özündən aşağıları təhqir eləmək. Ona kimi də o çox adamları bizim parlamanda təhqir eləmişdi. Mən də qalxdım. Onun təhqiri qarşısında mən də çox layaqlı cavab verdim. Təbii ki, gərəksizliyici sövməyəydim, amma özümü saxlaya bilmədim. Sövdüm. Və ondan sonra Heydər Əliyev mənə suçlama açdı məhkəmədə. Məhkəmə açdı. Və çox üzüm, mən ömrümün 12 ilini ölüm hücrəsində keçirmişəm. Tək adamlıq hücrədə. Mən bunlardan üzr istəməmişəm, çünki mən cinayət törətməmişdim. Kişidirlər. Yani o etdiyiniz küfürə görə mi 12 il cəza verildi? Ancaq sonradan çox mənə dedilər ki, mən bir belə məktub yazım. Heydər Əliyevdən üzr diləyim. Dedim, mən yazaram. Problemi, bir böyük iş yoxdur. Amma bir şərt. Heydər Əliyev çıxsın canlı yayma, desin ki, mən Rəhim Qaziyevi tutmuşam babama söylediyinə görə. Mən də deyim, doğru deyir. Mən o babasına söyməyə mənə nə qədər iş düşürsə, cəza düşürsə onu versinlər. Və salam, mən indiyə kimi nə ona, nə İlham Əliyevə məni əfvit söhbətini yazmamışam. Hörmətli Mustafa Bey, hörmətli dəyərli izləyicilər, mən necə yaza bilərdim ki, mən bir suç işləməmişəm. Kimdən nəyə üzr istəyir? Bilirsiniz, bu dahi müdürük, dünyanın bir nömrəli siyasətçisi deyilən adam hər cürə yalan danışmağa hazırdır. Bax, mən sizə bir məsələ, onu da sizə göndərmişəm. 95-ci il. Axı, Davos'u da şey olur. Beynəlxalq yığım olur, iqtisadiyyat üzrə. Davos'da Heydər Əliyev 28 yanvar 1995-ci sənədə yığıbdı orada yaşayan Azərbaycanlıları. Rəhim Qaziyev var idi, savunma bakanı. Nə savunma bakanı? Alver eləyirdi.
filançasının, filançasının, filançasının. Həmin bu sözü deyən adam Şuşanı satdı, özdə Şuşanı təsvir edir. Bizim gözəl, qeyrət, papağımız oyan. Mən onu həbs etdim. Onu qaçırdılar. Xeyr. Heydər Əliyev məni oradan qaçırmağın bir məqsəd vardı. Çünki heç də sübut elə bilmirdilər. Mən öldürülməliydim. Hörmətli Mustafa bəy. Mən sizə tarix danışıram. Sovet KKB-sinin həbsxanasından heç kim qaçmayıb qaça döndü. Həmin o həbsxanə indi bizdə o fəxri xiyabanla üzbə-üz 6 mərtəbəli bir binadır. Oradan məşvasını gezdən də oradan qaçardım. Məni öldürməyə qaçırmışdılar. Allah möcüzədir də qurban. Mənim indi heç kim yaşadığım möcüzədir. Mən o qədər qafam işlədi, açıq oldu ki, ölmədim. Səhərsi günü 23-24 sentyabr Heydər Əliyevə prokurorluğa, Ali Məhkəmiyə, Milli Məclisə məktub yazdım ki, mən gəlirəm. Məni öldürmək üçün qaçırmışsınız. O da baş tutmadı. Həmin o hörmətli Arif Paşa ilə də imza atmışıq. Məni qoymadılar. Məni gəlməyə qoymadılar. O həmin bəyanatı oxudu o vaxtı ANS Vahid Mustafayev. Onu döydülər, oranı bağladılar. Rişad Kozlariç, o vaxtı Amerikanın səfiri işə qaçılandan sonra o ANS-i açdılar. İndi də bağlanıbdır. Və mən nə deyirəmsə, hamısını sübut eləməyə hazıram. Mən havadan bunları demirəm. Heydər Əliyev nə təri oldu? Çox hörmətli Mustafa bəy, çox dəyərli izləyicilər. 17-18 gün öncə məni layiqli bildi iki vəzifəni. Baş nazirin yardımcısı, hərbi sənaye kompleksi üzrə sədir vəzifəsinə təhlib etdi. Mən onu rədd edəndən sonra, 18 gün sonra mən neynədim? Hansı cinayəti törətdim? Və o mənə həmin susları verdi. Özdə orada da vətənə xəyanət yoxdur. Şuşanın, Laçının işğalı mənə imtihan verir. Mən sizə göndərmişəm o sizə də var. İndi mən sadəcə olaraq bu Türkiyənin nədə araşdırıcı yazıcısı Ömür bəydən çox-çox istəyirdim onun üzünü görəm. Ömür bəy, bəs hardan sən o Məlik Məmməd nağılını yazıb qoymuşsan mənim barəmdə? Mən söyleyeyim Rahim Bey, həmən o yazıyı siz də gördünüz. Orada Haydar Aliyevin sizə yönelik suçlamasını alıntı yapmış Ömür Bey. Meclisə genel kurula hitabən 97 yılında konuşma yapıyor Haydar Aliyev. Diyor ki Rahim Gaziyev adlı bir şahıs geçmişte Halk Cephesi'nin güya liderlerinden biri olan adamı da getirip müdafaa nazırı yani savunma bakanı koymuştular. O da ki bir tarafta bir ülkenin harici keşfiyatına hizmet eden bir adamdı. Aynı zamanda çok başarısız ve işi bilmeyen adamdı. Yani bu ne harpte olupdu ne savaşta olupdu. Hardisen melum olup özde bir kekih melum olmuştu geçmişte. Bale. Böyle bir vaziyet yaranmıştı. Aziz dostlar, ona göre de ben tek kaldım. Hemen bu 93. yılda darbeni yapan ve Azerbaycan'da krizi yaratan Rahim Gaziyev de Moskova'da gizlendi. Onu oradan yakalayıp getirdik ve mahkeme ona ceza verdi. Hapishanede oturur. Siz böyle bir şey yaptınız mı? Kaçtınız mı Moskova'ya? Ben eğer hemen dövürde o çıkarlarından sonra yani hapishanadan kaçırlarından sonra harada ben Azerbaycan'da saklasıydı Heydər Əliyev o nesli yok ederdi. Ben həmin bəyanat məndədir, hindi də. Arif Paşa və mənim imzamla yazılan. Məni qoymadılar. Mən məcbur oldum ki, məni görə başqaları bədbaxt olmasın. Getdim. Mən Moskvaya niyə getdim? Moskvada mənim o vaxt mən Moskvada elmiş yazmışam. Alimlik orada oxumuşam. Mənim rəhbərim də xoşbaxtlıqdan rus olmayıb. Türk dünyası, müsəlman dünyasının ən qüdrətli alimlərindən Rahmatullin Xəlil Əhmədoğlu. Mən orada tanıdığım insanlar üçün getdim ora. Heydər Əliyev də. Həmin adam indi həbsdədir, onun adını mən çəkmək istəmirəm. 5 milyon dolar verdilər baş prokurora, məni gətirdilər. İndi siz bir Rusiyanın casusu olan, yəni bir ölkə, hər hansı bir ölkənin casusu olan kimisə
Həmin ölkə bu bir ölkə verər mi? Əgər o casusdursa, hələ işlətmək mümkün olarsa onu işlədəcək. Yox, casusdursa, hələ lazımdırsa onu özü öldürər. Əks dövlətə verməz. Bunların qafası biraz işləsin. Qafasız hər şeyi danışırlar, indi bugün qalıblar avara. 51 cilt, 11 min sayfadır. Sayın Mustafa bəy, mən onu əzbərim, onu mən qədər bilən yoxdur. Çünki o mənim yox, millətimin tarixidir. Haydar Əli, özü də bilmədən, Allah yanındakilərə rəhmət eləsin, mənə elə yaxşılıq edib ki, onun əvəzi yoxdur. Həmin o cinayət işini, o tərtib etməsiydi. Mən indi elədiyim işlərin heç birini sizə sübut eləyəməzdim. Ən yaxşı halda, bax sizin o Ömür bəy dediyi kimi anekdota bənzər danışım. Deyir, mən çox hörmətli, rəhmətli Ərbakana göstəriş vermişəm Türkiyədə filan. Ayıbdır. O, elə şeyləri yazıbdır ki, mən əli qələm tutan, özünə hörmət edən şəxsə bu şeyləri dəva bilmərəm. Siz rahmetli Erbakan'a böyle bir şey yaptınız mı? Dediniz mi? Türk televizyonları çok müstehcen şeyler yayınlıyor diye. Televizyonda. Mənə bu saat bak indi siz Allah kömür dəvətdi. Mən çıxdım. Mən Türk televizyonundan əlaqəm yoxdur. Amma mənim ünvanıma elə şeyler danışırlar ki tüylərim dik durur. Mən Erbakan'a Allah ruhunu şad eləsin. Mən onu doğrudan da çok hörmət eləyirdim. O böyük alim, böyük din xadimi, böyük türkün. Mən eşitdim ki, o gəlib mənə zəng elədilər, mən cəfədə idim, döyüş bölgəsində idim. Mən dedim, əgər gözləsələr, gələrəm. İndi bu yazır, biraz da bəzi, mən bilmirəm, o nağıl yazır, bədii əsər yazır, həmin o Ömür bəy. Ona kim yazıb, verib söyləyən kişiliyi yoxdur məndən üzə çıxmağa. Ki, mən cəfə bölgəsindən gəldim, üzümdə tozdu. Mənim üstümün tozunu Ömər bəy təmizləyibdi, yoxsa Ömür bəyə onu yazıb verənlər. Ayıbdır. Kişiyə belə yaraşmaz. Axı biz türk kişisiyik, türk ərkəyiyik. Sən yazırsan, sən nağıl yazırsan, yoxsa Azərbaycanın çağdaş tarixinin həqiqətini yazırsan. Qafan işləyirmi? Sonra mən Erbakan'a demişəm, Türkiyədə filan şeyləri eləmi üç nöqtə, axıra kimi televizyonda. Mən Erbakan bəyin Allah ruhunu tanı. O vaxtda Sayın Rəcəb Tayyip Erdoğan kimidir ki, mən onu tanıyaydım? Ola 12 nəfərdən biriydi. Həqiqən də mən orada, indi mən qulaqsım, siz onu səsləndirdiniz. Çox təşəkkür edirəm. Orada bəzi şey, mən 320 kilometr demişəm, o 120 kilometr qafasında qalıb. Sonra mənə 3 quruşun alıb, o deyə 7 quruşun. Bunlar mən ondan heç danışmamışam, özündən yazdım. Amma mən heç vaxt tüpürdüyümü yalamaram, dediyimdən qaçmaram. Mən utanıb ölərəm, kiminsə ünvanına yalan, böhtan deməyə. Kişi olan kəs, elə şey eləməz. Özü də çox dəyərli, çox hörmətli Mustafa bəy. Burada bir 5 dəqiqə biraz izahat vermək istəyirəm. Buyurun, dəyərli buyurun. Rus izləyicilərinə. 1991-ci ilin oktyabrın 9-unda həmin dövrdəki oktyabr, sentyabrdan sonrasıydı. O nerede indi siz de bilmirəm Türk'ten necə adlanır. Ekim, Kasım. Ekim, Kasım. Aysal, həmin onda Ayaz Mütəllibov fərman verdi ki, onda hələ eseri dağılmamışdı. Sovet hələ yaşayırdı, dağıla dağıldıydı ki. Azərbaycanda yerləşən Sovet ordusunun hərbi hissələri, yox, Azərbaycanda savunma bakanı yaradılsın. Bizdə savunma bakanı yoxdur. Maşallah, bizdə aşıqlar var, xanəndələr var, şov biznes əhli var. Nə üçün var, amma bizdə hərbiçi yoxdur. Və bu da yarandı necə? Çox hörmətli, dəyərli izləyicilər və hörmətli Mustafa bəy. Yarandı düz yerdə, 5-6 otaq. Silahı yox, süsatı yox, ordusu yox, heç nə yox. Kəşfiyyatı yox. 18 oktyabr 1991-ci ildə həmin Ayaz Mütəllibovun fərmanı ilə Azərbaycancı suverenliyinə əldə elədim. Orada bir bənd var. Azərbaycanda yerləşən Sovet ordusunun hərbi hissələrin əmlakı milliləşdirilsin və yenicə yaranmış Azərbaycan Respublikasının müdafiə savunma bakanlığına verilsin.
Bu iş hemen dövrede başbakan olan Hasan Hasanova ve onun yardımcılarına tavşırsın. Evet. Çok değerli izleyiciler, çok hürmetli Mustafa Bey. Hemen dövrede ben gayretli kişilerle, demeli bu fermanla veren gelen ileri gelen görülmeli işler ne? Kimse parmak parmağa vurmadı. Ama hemen dövrede Azerbaycan'da yerleşen sur hərbçilərin komandirleri gece gündüz Azerbaycan'dan silah sursatı həmlakı daşıyırdılar ve daşınmağa imkanı olmayanları da bir an koyurdular. Allah koysa onu size göndereceğim. Haraları bir an koyurdular. 91. Evet. İlde. Hemen dövürde. Biz gayretli namuslu balaların. Bak onlardan içi şehit oldu. Şimdi büyük şehitler xiyabanındadır. Zakir Ahmedov ve Elman Mürselov şehit oldular. Rusların karşısına alanda. Ve Hoca Nureddin deyilen bizim bir arkadaşımız var. O Əlil oldu. Bugünkü rejimdə əlildi. Və Allah ömrünü uzun eləsin. Laçın alayının komandiri Arif Paşa az qala ölümdən qurtardı. Biz 130 qoşqulu maşın, 130 qoşqulu maşın. Biz Ruslar aparan yerdə olan əlindən aldıq. Hürmətli, dəyərli Mustafa bəy. Mən nağıl danışmıram. Ha, bunların hamısı ortadadır. Həmin insanlar da ortadadır. Həmin dövrdə Azərbaycan Respublikasının rəhbərliyi Rusiyanın indiki kimi, indi də bizim İlham Putinin səsi çıxanda az qala bilmir nə edəsin. Barmaq barmağa vurmadılar. Biz həmin qeyrətli oğulların gücü ilə, qüdrəti ilə həmin 130, indi siz təsəvvür edin, onlar trenlərlə nə daşıyıblar biz bilmirdik, dənizlə nə daşıyıblar bilmirdik, ondan sonra uşaqlarla nə daşıyıblə bilmir. Biz ama öz qeyrətli balaların canı qanı hesabına 130 qoşqulu maşın saxladı. Yəni tren, 2 dolu hərbi silah, sursat, ləvazımat. Bunlar qaldı Azərbaycana. Biz onu elədik. Mən Müdafiə Naziri, yəni Savunma Bakanı 4-cü adam olaraq, mülki vətəndaş olaraq təyin olmuşam 17 Mart 1992-ci ildə. Evet. Həmin dövrdə Müdafiə Nazirinin yaşı 5 ay yarımıdır. 5 ay yarımlı uşaq. Harda ki 88-ci ilin fevral ayından Azərbaycanda erməni şərəfsizlərinin arxasında da Rusiyanın, Fransanın, Amerikanın durduğu, qüdrət dövlən durduğu həmin erməni şərəfsizləri Azərbaycana elan olunmamış ərazi iddiasından dərhəzi Türkiyə edirlər. Müharibə elan edilər, elan olunmamış. Bu dövrdə həmin vaxt mən gələnə kimi Rusların bizə verməli olan hərbi hissədən heç nə verilməmişdir. Bir ağlı komandanlar məktəbi, oranın rəisi Kovalyovun özünün təşəbbüsünə verilmişdir. Bir də Şıx şəhərciyində tamamilə dağılıb, viran qoyulmuş, tamamilə. Heç nə olmayan hərbi şəhərcik. Biz onları almağa başladıq. Mən indi onu uzun danışmaq istəmirəm, o başqa bir mövzudur. Həmin qeyrətli oğulların canı, indi çox hörmətli Mustafa, dəyərli izləyicilər, 5 ay yarımlıq çocuğun ağlı nə qədər işləyər? Heç olmasa bir dənə hərbi təlim görmüş taboru yox. Heç olmasa bir 10 dənə silahı yox. Allah şahiddir. Biz onu dənə-dənə ala-ala, Rusların əlindən ala-ala və qısa müddətdə mən Savunma Bakanı olandan sonra kısa müddətdə Azərbaycanı 164 il o dövrdə ayağı altında əzən Azərbaycan Cümhuriyyətini işgal etmiş 11. ordunun Rus ordusunu, işgalcı ordusunun törəmələrini Azərbaycandan çıxartdıq və Azərbaycan Rusun ordusu olmayan yeganə dövlət yarandı. Həmin dövrdə, yəni deyirlər ki, Əbülfəz bəy, bir dənə həmin ordunun çıxması haqqında sənədlərdə bir yerdə Əbülfəz Elçi bəyin imzasını mənə göstərsinlər, həmin o ömrü də göndərsinlər, ömür bəy də gəlsin mənim başımı kəssin, aparsın. Mənim burada bəy, hamısı həmin o sənədlərdir.
Hele bunlar. Siz mene deyin görün. Türkiye kudretli bir devletti. Ölçede muharebe ceden de, ölçede prezident seçimi olar mı? Orada, hemin dövrde, hemin bizim indi fedailer, sonra Ömür Bey'e serehleri, yalancı Miyayi Mehmet nağılını vermiş öz adından desin, hemin onların biri, bize denesi, bak adlarını seçirəm. İsa Qəmbəri, Pənah Hüseyni, Arif Acılısı, Sülhəddin Əhbəri, ondan canım sağ söylesin, digərləri və o Əli Kərimlisi, heç olmasa, ordusu, silahı sürsəti olmayan, torpağında müharibə gedən məmləkətdə bir saat əllərində silah vətəni müdafiə ediblərmi? Və bir daha mənim tanımadığım Əbülfəz bəy deyəndə özlərini şəhid eləməyə hazır olan o Əbülfəz bəyçilər harda olubdular? Bir saat adlarını seçsinlər. Mən ola hələ olan çoxu heç adlarını da seçmək istəmirəm. Amma hörmətli və dəyərli Türkiyə izləyiciləri, əvvəla Türkiyənin ayağına daş dəyəndə mən hesab edirəm, bu mənim ürəyimə dəyirdi. Mən sözdə türk deyiləm, əməldə türkəm. Boş-boş danışmaqla iş görmürəm. İş görürəm, məllətim üçün. Və həmin dövrdə mən getdim, deməli 16 aprel 1992-ci ildə Xəzər Hərbi Dəniz Donanmasını qəbul elədim. Hamısı mitinglərdədir, Cumhurbaşqanı eşqindədirlər. 19-u ya 18-i, bir gün səhvliyə verəm, apreldə, indiki bizdə bir bayraq meydanında şiflər, milyonlarla xərc olub, bayraq da yoxdur orada. Yəni, bayraqsız bayraq meydanında qərargah vardı. Hərbi dəniz donanmasının. Orada 23 hərbi dəniz hərbi gəmilərdə savaş gəmilərində Azərbaycan bayrağını qaldırdı. Bircə dəfə göstəriblər, 5 dəqiqə göstərmirlər. Çünki o rəhim eləyibdi. Onda heç kimin işi yox idi. 29 aprel 1992-ci ildə Rusiyanın savunma bakanı dünyanın iki hərbi gücündən birinin savunma bakanını Azərbaycana gətirdi. Şəki şəhərində ilk dəfə Azərbaycandan Rus ordusunun çıxması haqqında ilk razılaşma əldə edilib, nüsxəsi məndədir. 15 may 1992-ci ildə. Kimdir o savunma bakanı? Bəli. Kimdir? Qraçov. Qraçov gətirdim, Şəkidə dədəmin evində yatdırdım. Nələri almışam? Çox dəyərli. Mustafa bəy, bax buradadır, burada. Mən heç nəyə sənədsiz danışmıram. 15 may 1992-ci ildə Taşkənddə mən Qraçovla imza atdım rəsmi protokola. Azərbaycanda yerləşən keçmiş Sovet ordusunun hərbi hissələri 19 mayıs 1992-ci ildən 1 avqust 1994-cü ilə qədər olan müddətdə Azərbaycanı təşkiləməlidir, təşdiq edilmiş qrafik əsasən, yəni cədvəl əsasən. Bəy, Azərbaycanda bir 4-cü ordu vardı, bir də Gəncədə yerləşən 104-cü əsasən desant diviziyası, o 104-cü desant diviziyası bu 4-cü orduya tabi döydü, əlhəddə birbaşa Moskvaya tabi idi. Bax, bəy, deməli, 2 il, 3 aya çıxası 4-cü ordunu mən 1992-ci il avqustun 24-də İsa Qəmbəri də başda oturdum məclisdə. 4-cü ordunun komandanı general Popov Nikolay Glebovun, Glebovisi gətirdim ora. Bir dənə ona hədiyə verdik. 25-də mən onu yola saldım. 3 aya. 3 aya. Onu necə çıxartmışam? Bəli, orada mən qeyd eləməliyəm ki, Əbülfəz bəy çox marağında idi ki, Rus ordusu çıxsın. Amma o Rus ordusu, mən onu Əbülfəz bəyinə nə qədər minadım, mən onu kim nə eləyibdir, mən onu gizlətsəm, mən insan olmaram. Mən yığışıram inşallah bu yaxınlarda o bir dünyaya getməyə. Bu haqqına mən basmaram. Allah gündən versin. İnşallah mən saat çox həvəsin deyəm ki, gedəm orada mənim haqqımı yiyən Elçi bəyində
Heydər Əliyevlə. Allahın qüdrəti odur ki, Allah qul haqqına qatışmır. Bax, mənim haqqıma girənləri mən orada Allahın huzurunda bizə bir insana sənə çox üzr istəyirəm, hörmətli izləyicilər. Bir insan haqqında nə qədər danışarlar? 11 ay, 30 ildir dalınca danışırlar. Tərtərdən danışan yoxdur. Ən qeyrətli balalarımızı orada lom soxurdular. Üzr istəyirəm ifadəmə görə. Və buna da günləri ilhamım, dostu, qardaşımdır deyən Rəcəb Tayyip Erdoğan susur. Niyə? Axı biz Türk dünyasıyıq. İndi Ali Baş Komandanın əsgəri zorlanıbsa, bu Ali Baş Komandan özü də zorlanmış kimi deyilmi? Niyə səs çıxardırlar? Validə ana, Rəvanı balam, Xavər balam, məliyirlər. Ərlərini döyə öldürübdülər. Niyə səs çıxmır? Niyə? Biz tərtər soyqırımını peysərə verib, alnımızdakı o ləki ilə yaşasaq, başda mən olmaqla biz kişi döylük. Bizə bu torpağın suyu, havası, çörəyi və analarımızın südü haramdır. Həm də torpaqda şəhid oğulların əziz ruhu. Mən bunların hamısını deyəm, onları da dəvət edirəm. Bax, hörmətli Mustafa bəy, sizin bax bu canlı debatda, gəlsinlər dəyirmi masada, oturaq. Kim kimdir? Niyə biz belə elədik? Rəhim, Əhməd, vətənə xəyanət edən kimsəyə cüzək bağışlamaq ola bilməz. Mənə vətənə xəyanət maddəsi bir də deyirəm, verilməyib. Mənə şahlaçının işğalı verilməyib. Heydər Əliyev nə danışır? Heydər Əliyevin danışdığı mənim barəmə, ya mən danışdığım sənətçi sübüs bir şey. Bura yana ayəsi də stafirlər ki, ona inanam mən. Ona Ömər ələ salıb, onu öz yanlarına gətirib, nəyinsə qarşılığında onu bu özləri tərəfindən yazılmış bu yalanı onun adına oxutmağa ola bilərlər. Şirlər gəlsinlər, Türk dünyasına ləkə vuran, Türk dünyasını aşağılayan, tərtər soyqırımını üzə çıxırmayan, dilləri aç. Bizim o təyinatlı sifarişində deputatlarımız var, üzdən iraq. Şirlər gəlsinlər, oturaq, tərtər, bunlar bilirsiniz nə tərtərdir? Komanda verilər yuxarıda, əmir, danış, danışır. Nə qədər icazı verir o qədər. Sus, susurlar. Bax, bu budur. Ona görə də çox dəyərli Mustafa bəy, mən danışdıqlarımın hamısını cavab verməyə hazıram. Hər an, harada sənsən. Peki. Sənət, indi mən burada sənətlərin çoxunu sizə göstərə bilmirəm. Amma mən hazıram, büyüsünlər. Peki, anladığım kadarıyla siz şunu söylüyorsunuz. Benim Moskova'ya geçmem hapisten çıktıktan sonra vatan hainine bağlı değil, şeye kabul etmediğim şey, Haydar Aliyev tarafından verilen görevleri kabul etmediğim için. Çok teşekkür ederim. Şimdi bunu bir de hatırlattınız bana. Ay, değerli Mustafa Bey, benden üniversitede okuyan dostlarım vardı. Həmin dostlarımdan bəziləri Gürcüstanda idi. Gedib Gürcüstanda da olan evini yoxlamışdılar. Mənim, üzr istəyirəm, hamilə qızımı aparmışdılar polisə. Başına tapanca dirəmişdilər. Mənim kiçik qardaşımın xanımını və onun 5 yaşında, onda 5 yaşında uşağa tapanca dirəmişdilər. Və evinə o əl qumbarası qoyub, o özləri qoyub, özləri götürmüşdülər. Mənim bir əmim oğlu Şuşada vuruşub, onu tutdular, çıxdı, öldü. Sonra o bizə əmim oğlu heç siyasətlə məşğul olmalıdır. Familiyası Qaziyev olduğuna görə onu tutdular. 2 il heç bir günah olmadan məhkəmə şeydə nədir, həbsxanada öldü. O bizi əmim oğlu indi insultdur. Bir qardaşım kör oldu, öldü. Mənim balalarımın heç birinə mən rahat bir həyat qurmamışam. Niyə? Çünki mənim balalarım hindi, zülüm içində yaşayan şəhid ailələrin balalarına. Qazilərdən heç biri üstün deyil. Mən bu vətən üçün ölməyə hazıram. Sözdə yox, əməldə. Gəlsinlə kişilər. Bax, onların hası, o vaxt 20, ən yaşlısı İsa Qəmbər idi, 26-27 pənah idi. Yerdə qalan 18-19-20. Bunlar ordusu olmayan bir məmləkətin liderləridir. Büyüsünlər. Harada nətər vuruşurdular. Və nəhayət,
Tez-tez İlham Əliyev de mənim adıma duş salır. Mən vətən üçün vuruşanda İlham Əliyev Moskva-Ankara, Moskva-İstanbul arasında dəri gödəksal verilirdi. Ündü canibdə danışır, nə eləyir? Onun o vaxt ilə bu ilə. Mən bunun kimsədən nə qorxmuram, nə çəkinmirəm. Çünki mən kimsəyə böhtan atmıram. Kimsənin ünvanına ağır, mən indi heç bir dediklərimdə bir dənə ağır ifadə işlətdim mi, hörmətli Mustafa bəy? Kimiz yox. Teşekkür ederim. Gelsin ona göre de çok değerli Mustafa Bey. Mən burada təsəvvürün da mənə verifdi qoy deyim değerli izleyiciler bilsinler. Mənə verilifdi səhlənkarlıq müaddəsi cinayet məcəlləsi o dövr. Sonra küllü miqdarda talamaq dövlət əmlakını. Bir de qeyri qanunlu silah gəldirmək. Burada size oxuyuram Əbülfəz Elçi Bey 25 iyul 94-cü de Kələkidən yazdığı el yazmasıdır bu. Evet. Məktubu. Oxuyuram. 14 nömrəli hüquq məsləhətxanasının, yəni avukatın, vəkili Həqiqət xanımı Hüseynovaya, Azərbaycan Respublikasının prezidenti Elçi bəy sizin sorğunuza cavab verərək bildirir ki, Rəhim bəy Qaziyevi istintak orqanı 500 min Amerika dolları və 25 min Rus rublunun mənimsəməsi barədə illəri yalandır. Bu ittiham doğru deyil. Rəhim Qaziyevə həmin məbləğlərin təyinatı üzrə təslənməsinə mən göstəriş vermişəm. Bu, şimdi bunu da yazır, verir, bunu tanımadılar. Əbülfəz bəyin öz əlinlə yazdığı tanımadılar. Ama Heydər Əliyevin özünün, balalarının, İlhamın, malikanaları ne Azerbaycan'ı tutmur, ne de dünyanı, London, Fransa'nı, Qavay adalarını, ne bileyim bunları tutmur, bunları araştıran yok. Mən ama bugün çok değerli izleyiciler, çok hörmətli Mustafa Bey, bir mən sizden konuşuram. Bak bu oturduğum 9 mertəbəli apartmanın 9-cu katında yaşayıram. 76-cı ilin Noyabrın 9-undan mən savunma bakanı olarak 3800 apartmanlarda ev paylamışam. Nə özümə, nə anama ev götürməmişəm. Çox xoşbəxtəm. Çünki mən ev almaq, para almaqdan ötürü həyata gəlmə, savunma bakanı olmamışdım. Mən institutda indi Heydər Əliyev müəllim, Heydər Əliyev mən özünə də demişəm, çaş sağ olaydı. Onun bir qardaşı vardı, Aqil Əliyev. Tibb Universitetində eləmədiyi çıxartmadığı oyun yox idi. Mən öğretmenlerden, öğrencilerden para almamışam. Həmin evleri subaylara, bizim zabitlere, generallara, albaylara, onbaşlı bir baş verende onlardan pul almamışam. Mən insanlara bacardığım düz, mən səhvim olur. Səhvim nədə? Mən o vaxt elə bilirdim ki, vətənimizə qarşı olan təcavüzdə hamı canını vətən uğruna verə bilər. Mən inanmırdım, ağlıma gəlmirdi ki, bizə ruslar özümüzün içində elə şərəfsizlər hazırlayırdı ki, onlar anasını da, arvadını da, uşağını da, vətənini də paraya satar. Buxardan verilən hökmə satar. Kişidirlər, gəlsinlər, bicə-bicə. Mənim də elədiyim günahları düşünlər gözüm üstə. Və oturaq, bu millət biz ölməmiş, hələ mən qazanca qalmışam da Allahın möcüzəsidir. 12 il en ağır rejimde, ölüm kamerada, həbsxanada, tək adamlıqda yaşamışam. Salamat kalmışam. Allah möcüzəsidir. Kim Allah'ın varlığına şübhəliysə, mənə baxsın. Və indi də gəlsinlər. Və mən oturaq, biz gənclərə ömür kimi hələ ki, qafası yaxşı bu şeyləri bilməyir. Amma ona verilən hansı maraq naminə göstərişi öz adından yazan kişilər Türk dünyasına başına gələn faciələri olduğu kimi görsünlər. Bizim nəyinsə xatirinə bu ölkəndə yalanı olmuş həqiqət kimi danışmağa haqqımız yoxdur. Ümumiyyətlə kişiyə olmayan bir şeyi şayəni, böhtanı olmuş bir şey kimi yaşamaq millətə xəyanət odur. Üstünə gəlsinlər. Bir dənə sizə deyim, hörmətli Mustafa bəy, deyir ki, bu kardeşi, Əbülfəz bəy gələndən sonra başladı ordu almaq. Yalan deyilsə. Əbülfəz bəy hakimiyyətə gəlməmişdi. Hələ cavab oturmamış. 7-sində seçilmişdi onun.
Onun içinden onun içinde çeçen cezde biz Ağdere əməliyyatını başladık. Bütün Ağdere'ni azad elədi. Şamiyan kent vardı, Heydər Əliyev yaratmışdı. Onu Laçından almaqdan ötə şimalından 60-53 kendi yani bundan Qubadlı tərəfdən 14 kendi 67 yaşayış məntəqəsini azad elədi. Xəyanət orada oldu. Amma mənim ondan xəbərim yoxdur. Heydər Əliyevlə ermənilər müqavilə razılaşıb, mən sizə gürlətməyəcəm, 400 kilometr Naxçıvanla sərhəd boyunda olan erməni dəstələri göndərdilər bizim üstümüzə. Mən çox şey bilirəm Mustafa bəy. Özü də ölümümə gedərəm, yalan danışmamışam. Heç kimlə də qorxmuram Allahımdan başqa. Gəlsinlər, otursunlar. Həmin dövrdə biz alırıq, ala-ala gedirik. Arif Hacılı da indiki müsabahatın başqanı. Bu şəhər bələdiyələri üzrə prezidentdə müşaviridir. Mən götürdüm Şəkiyə zəng elədim. Orada bir Mustafa bəy adında, Hüseyn bəy adında dey vardı. İcra başçısı. Dedim Hüseyn, oradan xahiş edirəm bir 15-20 dənə eşək göndər. Bura. Çünki eşəklə ön xəttdə silah, sursat, ərzaq daşımaq əvvəla onlar minanı bilir. İkincə səs çıxmır. Erməni bilməyəcək, düşmək bilir, biz nəyi götürürük. Bir gün, beş gün, on gün gəlmədi. Götürdüm, zəng elədim. Ay şey. Və nə oldu? Dedi ki, mən məruzə elədim Arif Hacılıya bax, Multanvatın başqanı. Dedi ki, göndərmə. Necədir sizin üçün? Mən bunu sizə tarix danışam, o da sağdır. Arif də sağdır, mən də sağam. Mən belə bir şəraitdə işləmişəm. Bunlar dedi, mən 15 may 92-ci ildə ki, 16 şey, cəfə hakimiyyətə gəldi. Onda İsa Qəmbə hələ prezident seçkiləri seçilməmişdi. Mən dedim, mən sizinlə işləmək istəmirəm. Nə danışırsan, sən artıq ordunun çıxmasına qərar vermişsən bu şeyli. Onu bunu, nə oldu? Həmin onlar mənə yalvardılar ki, sənə baş nazirin birinci yardımcısı verək ki, sən sənədlərə qol çeçirsən. Gəlsinlər otura. Ay Mustafa bəy, mən yenə deyirəm, Allah möcüzəsi deyəm, mən ürəyim partlayıb, ölməmişəm. Bax, bu həyətimdə mənə tank vuranla atdılar, ölmədi. Həmin Heydər Əliyev 29-da mənə vəzifəni verməmişdə, 2 gün qabaq, 27-sində. Bunlar hamısı mənim də yaşadığım binada 120 ailə yaşayır. Mən onu uydura bilmərəm. Gəlsinlər. Mən heç bax, qabul edəməmişəm ki, sizə. Və yalan danışım. Mən kişiyəm, mən insanım. Mən yalan danışmam, 5 dəqiqə sizin hörmətinizi qazanaram, ömrü boyu siz mənə nifrət eləyəsiniz. Bir dənə indi bu hələ cavandır, yavrum. Vardım Şəkinlər o qədər. Sizdə bir şey də var. Turqud Ər də var, maşallah. Hamısı Ərəndən danışır. Mənim xəbərim olmadan kitab yazdı. Gör, mən də xəyanət eləmişəm. Məndə bəlgə var. Mən onu axtardım, tapdım. YouTube-da, Skype-da 3 saat danışdıq. 3 saat. Mən bunları bilməmişəm. Onun da yanında Seymur Həzi vardı. İndi Bakıda yaşayır. Belə də başını çıxartdı. Rəhim bəy, bunlar hamısı qəzetdə gedəcək. Ha, onda da qəzetlər çoxdur. Saytlar yoxdur. Dedim, bəs mən ondan da danışam ki, getsin də. Çox dəyərli, çox hörmətli Mustafa bəy, çox hörmətli izləyicilər. Ondan cəmisi bir dənə yarım məqalə verdilər. Turqud Ərə qadağan elədilər. Mənim haqqında danışıb. İstər müxalifət, istər iqtidar danışa bilməz. Yaxşı mənada. Kişilər çıxsınlar üzə. Həmin bax Turqud Ərə mən dedim o kişi, sən özüm tapdım. Ha onu. Dedim o qardaş, axı mən sağam. Zəncir İmaniyə bir dənə sual verməmsən. Vallahi orada elə şeylərdən danışırlar. Mən o adamları indiyə də üzümünü görməmişəm. Deyirlər, mən onlarla görüş seçirmişəm. Mən təbiətən elə adamım ki, elədiyimi heç vaxt dammaram, tüpürdüyümü yalamaram. Mən dədəm Həsən kişinin oğluyam. O kişi mənə haram yedirməyib. Doktor idi. Və mən də o insanlardan dərs alıb harama nifrət eləmişəm. Bax da budur bu saat. Burada bax, evdə burada yaşayıram 9-cu qatda. Heç də peşman deyiləm. Son cüzəsiz gəzirəm. Həmişə mənim arabam olub. Bundan sonra arabam da yoxdur, pulum da yoxdur və Dahi müdürlük rəhbərin möhtərəm oğlu İlham Əliyev mənə 200
78'i artırıp 298 manat təqaüd yazıbdır. Təsəvvür edeyim, mən alimim. O deyim, müəllim, alimim. Mənim müəllim yoldaşlarım həmən üniversitede 800 min manat pul alırlar. Hələ mən nazir olduğum deputat olurum. Mənə bunu da vermirlər. Hesab edirlər ki, mən bununla bunlara əyiləcəm. Yox, dəyərli insanlar, mən yemək üçün yaşamıram. Yaşamaq üçün yiyirəm. Yaşamaq üçün yeməkdən ödəyirəm, bir bağda quru çörək də bəs eləyir. O budur. İndi sizin bütün suallarınıza. Məncə evet. Çox şeyləri mən nəzərə almışdım, çox. Amma indi sadəcə vaxt elədir. Mən sizin bütün suallarınıza cavab verməyə hazırım. Şimdi hemen şunu sorayım. Siz 20 Yanvar olaylarına bağlı olarak 8 ay cezaevinde yattınız mı? Burada mesuliyetiniz olup. Ben Rusya'nın o dövr eşlerinin en güdretli Lefortovu hapishanası deyirlər. Ben orada yatmışım. Evet. Yani neye orada göre? Şimdi bunlar elə bilirlər. Çok satılan adam. Çok özür istedim. Satılan adam öyle bir şamiye satıla satıla getmək olmaz. Hard olmağımdan asıl olmayarak. Ben özümə, mən Allaha qul olmuşam. Allahın qulu olaraq kimsəyə mən qul ola bilmərəm. Kimdə varsa fakt, yüzün qoysun ortaya. Deyirlər, haqq, həqiqət qarşısında boynum qıldan nazik, qoysunlar ortaya. Mən nə dedimsə sizə, bax dedim, Rus dənizini, dənizçiləri çıxartdım, ordunu çıxartdım, hamısının sənədləri buradadır, hamısının. Mənə vətənə hiyanət maddəsi verilməyib, həm də daimi rəhbər özü başda olanın mənə xain satqın adlanır. Və hanı o? Hanı? İki məhkəmə keçib 94-95-ci ildə, 2002-2003-cü ildə. Qoyaq da ortaya. Allahın möcüzəsi ki, çox hörmətli Mustafa bəy. İndi bizim məhkəmələrdə, məhkəmə iclaslarında heç fotoqraf çeşməyə qoymurlar. 100 video kaset. 30'u mən qaçırılana qədər birinci məhkəmədə, 70'i də ikinci məhkəmədə, YouTube'dadır. Gəlin, danışaq. İnşallah mən sizə bir dənə də göndərədəm. İki nəfər Allah olan canını sağlasın. Biri də axırda mənə düşməsin, amma Heydər Əliyev Şuşa, Laçın məsələsini niyə örtbasdır etdi? İşğalını. Onu göndərəcəm. Hamısı məhkəmədə sənədlər, sübutlar əsasında tərtib olunmuş sənədli filmdir. Baxarsınız vaxtınız olanda. Və mən bir gün də yenə nə hədə qorxu gəlmirəm. Əgər ömür Çelik dönmüş. Bəy çıxıb buna kim deyibdi onları? Kim bu yalancı Məlik Məmməd nağlına yazdırıbdı onları deməsə? Çıxıb rəsmi yazaraq üzr istəməsə mən məhkəmə gəlib ondan şərəf davası açacaq. Sənədlərlə gələcək. Və çox təəssüf edirəm ki, insan, kişi olan kəs, türkdən, türkçülükdən danışan kəs yalan danışmaz. Başqasının ünvanına qərəzli, böhtan deməz. Kişiyə yaraşan şeydir. Və nəhayət, bu Ömür bəy doğrudan bu qədər vətənpərvərdirsə çox gözəl. Bir balaca da araşdırsın görək, Türkiyəni qana bulatıran. 1984-cü günə qədər PKK-nı kim yaradır? Sovet dövründə yaranmasında kimin adı canlanır? Kimin böyük var? Bunu mən danışdım. Bax, budur. Və ona məsləhət görərdim ki, indi cavan içən, gənc içən ləkəni üstündən yusun, çıxsın mənlə, sollarını versin, mən burada danışdım. Sizin sayda minnətdaram. Gəlsin suallarını versin, cavablarını alsın. Olmaz. O durur. Mən kimsənin nə ömrünü qara gəlməsin, nə də onu, o mənim çocuğum, övladım yerindədir. Mən ona heç nə, amma o çıxıb danışmasa, ona o yalanları kim deyib, onları çıxıb deməsə, mən gələcəm Türkiyədə ona dava açacaq, şərəf davası. Bunu da buradan deyirəm. Mənim dediklərinin hamısını yəqin ki qeyd elədi, sizdə də var. Hansını desəm mən, hamısının faktını ortaya qoymağa hazırım. Budur, buyurun. Dütçeli isimli bir izleyicimiz, yani Rumuzlu, Türkiye'den soruyor ki, Rahim Bey kendi kendiyle çelişmiyor mu? Hem diyor ki Haydar Aliyev Rus'un adamıydı, hem de kendisi
mecbur kalıp Rusya'ya sığın diyor. Ben kaçtım diyor. Burada bir çelişki yok mu diyor. Ben onda Türkçe'yi tanımırdım. Türkçe'de kimseyi tanımırdım. Ben harasa cetmeliydim ki orada meğer isteyen adam olsun. Ve nihayet 84. ilde benim küçük bacım, kız kardeşim orada aile grup bizim bizim Türk oğluyla. Orada yaşıyordum. Ben harac etmeliydim. Azerbaycan'da kalsaydım, Azerbaycan'da her de beni tutsaydılar, o nesli, o aileni yoklayacaktılar. Ben onu eleyebilmezdim. Ve gittim. Özde dağlarla gitmişim. O gittiğim yolları da gösterebilirim. Ben Rusya'ya gitmeyeyim. O demek değildi ki. Ben Rusya'ya sığınmaya gitmiştim. Yok. Allah şahitti. Ben hemen Yeltsin'e dediğim sözleri olan hiçbiri diyemezdi. Demeyipler de. Ben Allah'ın kuluyum. Allah'tan başka kimse kulu yok. Ben Rusya ona göre gitmiştim ki orada benim tanışlarım vardı, dostlarım vardı. Ben orada okumuşum. Azerbaycan nedir? Moskva Devlet Üniversitesi'nde ben elmiş yazmışım. Şimdi Heydar Aliyev kıyabı kurtarıbdı. Öyle bir şey ama o sabah da ağlamalıydı. Ben düz 22 yıl üniversitede şimdi inşaat ve mimarlık üniversitesinde ders demişim. Hı hı. Ona göre de. Dediniz yani orada gidip. Yani hemen şimdi ben talebelerim benim adım gelende bilmirler neylesinler. Çünkü ben onlardan para almamışım. Ben onlara elim vermişim. Onlarla bir kardeş, bir büyük emir, kardeş kimi oturup sohbet etmişim. Hayatı onlara başa salmışım. Heydar Aliyev de, İlham Aliyev de büyüsünler. Tesir değil. Bir riyaziyat müəllimi vardı, savunma bakanı olmuştu. Düz değil. Menden evvel 3, menden sonra 4 savunma bakanı olmuştu. Ve hemen Ömür Bey. Unutmasın ki, Elçi Bey'in dövründe menden sonra Dadaş Rızaev de olup general. Heç olmaz, ben serbest Azerbaycan Türkçesinde danışıram. Azerbaycan dilinde danışa da bilmirdi. Bütün hayatınız hizmeti orada geçirmişti. Ve ondan niye danışmır? Bir Kəlbəcər getdi. Kəlbəcər gedənlər, ben 2 ay idi istifa vermişdim. Ne deyim, Ağdam getdi. Benim onda ne işim onda? Dahi müdürlük rəhbər Heydər Əliyev oturmuşdu. Gələndən sonra Ağdam getdi. Füzuli getdi, Qubadlı getdi, Zəncilan getdi. Ve digərləri getdi. Bunlardan danışdı. Adam kişi olaraq. Adam başkasının ünvanına yalan böhtan demez, bir şeye yaraşmaz. Ona şərəf, şan, hörmət getirmez. Ben her hafta 80 yaşında bir kişi olarak hayatının 35 yılını bu memleketin azadlığı için mücadelede geçirmiş bir insan olarak ona bir baba kimi onun məslahat görürüm. Heç vaxt yalan insana başucalığı getirmez. 5 dakika, 10 saat. Ne tersi bir yalan açıldıysa kurtardı. Onun hamısı getdi. Ona göre de Mustafa Bey, ben qətiyyən bu şeylerin heç birinde ben onu qınamıram. Sadece ben onunla soruşmak istedim. Neyin karşılığında sen bu yalanı Məlik Məmməd Nağlını götürüp yazmışsan? Orada yazır ki, anekdot. Rəhim Qazi bakana dedi ki, hörmətli, Allah rəhmətləsin. Nəcmədim Ərbakana dedi ki, gedin deyin ki Türkiye'de bu şeyleri danışmasın. Yok, kardeş oğlu. Çok değerli bala. Ben evvela çok büyük, gayretli bir kişinin terbiyesini almışım. Özüm de bu yaşta ona buna ağıl veririm. Ben Erbakan kimi gayretli, namuslu, hem elim hem din adamına öyle şey eləməzdim. Eləməm kimi. Eğer varsa koyun. Hani siz, ben, yani siz koyduğunuz hürmetli Erdoğan benim barəmdə dedi. Mən onu Erdoğan özüm demiştim mi? Vallahi mən onunla haberim de yok idi. Mənə gətirdilər ki, bak Erdoğan gedəndən sonra belə şey deyil. Bəy, mən bak belə şeylərə nifrət eləyirəm. Kimsə en ağır vəziyyətdə kiməsə böhtan atmaq hesabına yaşayacaqsa, bu həyat deyil. Axı bu dünyanın öbür tərəfi var. Qadir Allah huzurunda haqq hesab günü var. Mən o gün üçün yaşayıram. Ona göre de kimin sual olsa, birbirleri çatdırmasa da, sabah da bir sürü hava olsa, sabah ben bir televizyona çağırıbla, orada olacağım, yerde kalanlar gözüm üstü. Hava, zehirden acı, kılıçtan iti,
Hansı sualları var versinler, ben cevap vermeyeyim. Bildiğimi diyeceğim, bilmeyen diyor diyeceğim, bilmir. Şöyle bir soru gelmiş. Elçi Bey'e ihanet ettiniz mi diye soruyorlar. Elçi Bey'e ben bilirsiniz bir defa da gelin o Elçi Bey'in başına gelen oyunların sıksa tarih sesini çıkıp danışın. Ben Elçi Bey'e yok. Hiç kime hayanet edilememişim. Elçi Bey Cumhurbaşkanıydı. Öyle mi? Çok hürmetli Mustafa Bey ve bize o sual veren kardeşimiz. Maşın yani araç kazaya uğrayan da kimi suçluyorlar? Şoför, sürücü. Öyle mi? Ebülfez Bey, Kur'an'a and içip milletin tehlikesinin garanti olacağına millete söz vermişti. Hara getti? Niye getti? Milletin en ağır vaktinde. Sonra Suret Hüseyinov. Suret Hüseyinov ben getirmiştim mi vazifeye? Elçi Bey 18'inde 17'si yunda haşimetli vazifede işe başladı. Prezident, Cumhurbaşkanı için. 27'ye 28'si Suret Hüseyinov'a başnazirin yardımcısı ve prezidentin Qarabağ üzrə səlahiyyətdən, yəni balaca prezident vəzifəsini verdi. Niyə? Suret Hüseynov həmin dövrə qədər nə eləmişdi? Cəfəşi idi, inqilabçı idi, nə idi? Ona görə mən bunların heç birini qəbul etmirəm. Heç birini. Telefon çaldı galiba. Telefonu kapatın. Kapattık. Ona görə də gelsinler, ben ne diyeyim size? O Elçi Bey, niye gitmişti Çeleçi'ye? Niye? Elçi Bey halka müracaat eledi ki, ey millet, siz beni seçmeyin, gelin benim müdafeme. Eledi mi? Niye? Ben yani bu kısa o kardeşin cevabı veririm. Benim için kimse o hayanatın anatomiyasını bilirse, bilsin, çıksın. Ebülfəz Bey, Məli, 8 fevral 1993-cü ildə Gəncədə idi. Getmişdi Gəncə prezidentdir. Həmin o dövrdə Fərəz Quliyevin, o vaxt hamımızın inandığı Fərəz Quliyevin, indiki Heydər Əliyevin qoltuğunun altından çıxdı. Əyanəti çaldı. Hörmətli Mustafa bəy, hörmətli dəyərli izləyicilər, mən hələ yaşı tamam olmamış bir savunma bakanlığında yaradırdı onu. Səhvdə ola bilər, xəyanət də ola bilər. Mən onu inkar eləmirəm. Amma o xəyanəti ictimai təşkilat eləmək yoxsa ölkənin prezidentin yanında olan təhlükəsizlik şurası orada müzakirə olunmuşdu mu? Yox, niyə? Həmin Rauf Arifoğlu mən çandan sonra dedim, bax bu qələmimlə onu yazmışam bəyanatı. O hələ onda cəfə partiya döydü, ictimai təşkilat idi. Ona hardan verilmişdi məxvi sənə? Bax, mənim suallarım var. Mənə nə qədər sual göndəsələr, gözüm üstə. Həmin adamda, mən Ebülfəz bəyə nə xəyanət edə bilərəm? Ən axırıncı. 7 iyun 1900, yəni Gəncə hadisələrindən 3 gün sonra. Sonuncu dəfə mən Ebülfəz bəyə ilə onda, onun iş yerində görüşmüşəm. Dedim, bəy, dur gedək Gəncəyə. Sən çayçılardan, xalqın içindən gəlmiş Ebülfəz bəysən. Bax, orada ölən də bizimdir, öldürülən də bizimdir. Nə baş nazir, nə parlamanın sədri. Heç biri getmirdilər ora. Dur, onda Allah rəhmət eləsin. İsmail Şıxlı vardı, başqa nüfuzlu kişilər hələ ölməmişdi, yaşlı adamın. Dur, gedək ora. İdi, məni öldürərlər. Onunla mənim aramda olan söhbəti danışıram. Allah şahid olsun, o dünyadadır. Dedi, bəy, yalan deyirlər. Səni yalanlar, ətrafındakı adamlar bu məsələnin qarışması üçün belə deyirdilər. Səni orada heç kim öldürməyəcək. Amma o məsələni biz yoluna qoya bilərik. İndi mən, bu axırıncı da, ona qədər mən çox şeylər demişəm, Allah qoysa. Ha vaxt isə 4 iyuna gedən yol bir 40 dəqiqəlik mən sizə faktları ancaq deyəcəm. Ancaq faktları. Görün, bax, elə birini qoymayacaq, 15 aprel 1993-cü ildə mən Ebülfəz bəyə açıq məktub yazmışam. Onu Azərfridumda hörmətli Qurban bəy da oxuyubdu. O da hamısını demişəm ki, bəy səni devirəcəklər. Öz ətrafından yaxın adamlar. Düz, deməli, 30 il bundan öncə.
Ay Mustafa Bey, vətəni üçün canını verməyə yeri gələndə bacarmayan adam vətənin evladı ola bilməz. Dedim, Əlbəz Bey getmədi. Dedim, Əlbəz Bey, dedim sənə atılan gülləyə mən sinəmi verməsəm, mənə haram olsun. Əgər məndən sonra səni öldürərlərsə, gözəl, həm Allah dərgahında ən uca zirvəyə qalxırsan, həm də Azərbaycan xalqının tarixinə həyatını millət üçün qurban verən prezident kimi düşürsən. Dedim, getmirəm. Əssalam. Mən heç nəyi əsasız danışmıram. Və Əbülfəz bəyi də birin axırın bunu da deyim, sonra yenə sual versin. 26 aprel 1992-ci ildə mən Savunma Bakanı idim artıq, 40 gün idi. Əbülfəz bəy prezidentliyə adaylığını verdi. Zəng elədim. Dedim, bəy, sənə Allah'a ant verirəm. Sən getmə. Belə inci yolda dedi, niyə? Dedim, sən minlərlə insanın içində demişsən ki, mən həmişə müxalifətin lideri olacaq. Seçkiyə getməyəcəm. Susdu. Mən yalan deməmişəm. Dedim, bəy, sənin 54 yaşın var. Onda bəyin 54 yaşı var. Dedim, bu 54 ildə bir dəfə bazarına qalıyıb çocuklara aparmamışsan. Sən bu millətə baxa bilməzsən. Mən indi o İskəndər Həmidov gəldi səhərsiz gün. Mən onda reytingim çox yüksəkdir. Niyə gəlmirsən? Adaylığı dəstək mitinglərini. Dedim, İskəndər, sən ata qəbri, sən qardaşıcı. Əbləz vəydən prezident ola. Dedi, yox. İndi o dünyadadır, mən onu sübutlayamərəm. Ondan iki gün sonra, bir gün sonra Qurban Məmmədov gəldi. Azfridomda çıxış eləyə. Ay rəhim, niyə gəlmirsən? Dedim, Qurban, sənin başındır. Bizim hamımızdan yaxşı Əbülfəz bəyi sən tanıyırsan. Əbülfəz bəydən prezident ola. Dedi, yox. Qurban sağ, mən sağ. Desə ki, rəhim bu olmaq deməyibdir. Hamın qarşısında üzr istəyir, bir dəfəli ağzımı yumacaq. Mən onda demişəm, bəy. Mən görürəm ki, bizim xalqımızı idarə eləmək üçün onun yaxşı kişidir. Xoş adamdır, amma yaxşı kişi olmaq hələ yaxşı prezident, cümhurbaşqanı olmaq demək deyil. Və həmin dövrdə 23-24 mart 92-ci ildə parlamanda prezident seçkiləri üçün şeylər gedirdi, debatlar gedirdi. Mən də onda həm idim, 92-ci Savunma Bakanı idim, həm də deputat idim. Mən orada çıxış eləmişəm, bəy, arxivdir. Çıxarsınlar. İki təhlif verdim orada. Biri, gəlin ay qardaşı, bir dövlət şurası yana bax. Ora Elçi bəy, İsa Qəmbər, Ehtibar Məmmədov filancə, Heydər Əliyev gəlsin, o dövlət şurası iki illik. İllik. Dağlıq Qarabağ məsələsi həll oluna qədər olsun, ona üçün bizim anayasamız yazdı və ilaha. Qabul eləmədilər. Dedim, yaxşı. Onda Türkiyə kimi böyük bir qüdrətli dövlət Cumhurbaşqanını Millət Məclisində seçir. Gəlin burada özümüz düzəliş, onda bizim haqqımız var, referendum lazım deyil. Düzəliş eləyək, bura əlavə adamlar da eləyək. Kimi deyirsiniz? Burada namizədin adaylığını verək, o prezident seçək, biri deyil, iki illik. Hamımız da onun ətrafında birləşək, Qarabağ məsələsini həll eləyək. Axı, amma, ay bəy, mən bunları demişəm, mən bunu uydurmuram ki, onlar hamısı arxivdədir. Niyə eləmədilər? Çünki senari Moskvada belə yazılmışdı. Mən onu bilmirdim. Ona görə də bu saat çox dəyərli izləyicilər, çox hörmətli Mustafa bəy. Müxalifət də məni vurur, iqtidar da məni vurur. Olsun, məni Allah vurmasın. Allah üzrün, bir dənə Allahın mütmərmədi mənə bəsdir. Heç kimlə qoxdur. Heç kimlə. Sorular devam ediyor. Prezident olmaq istəmirəm. Nə? Kimisə prezidentliyə gətirmək istəmirəm. Ona İlhamın özünə də deyirəm, İlham Əliyev, ayıl, sənin atan Heydər Əliyevi 91-ci ildə onun vəzifədə gətirdiyi adamlar fitə bastı. Töhbini döydü, kəsdi səsini. Onda mən onu müdafiə elədim. İndi də bax, İlham Əliyevə yol taxlanıb nələr deyənlər, İlham Əliyev bir bazı eylən kimi, hamısı İlhamın Əliyevin üstünə gedəcəklər. Nə qədər ki, hələ sən cümhurbaşqanısan, nə qədər ki, Allah o şansı sənin əlindən almayıb, ayıl, millətə müraciət ilə, üzvü millətə döndər, bu qudurğanların hamısının
aklına çıkmaktan da Allah'tan aşağı yiyeceğine kudretli kuvve haktır. Sen halkın yanında olmasan hiç niye bilmeyeceksin? Ben bunu onda da demeyeceğim, indi de diyeceğim, ölene şimdi de diyeceğim. Budur. Çok hürmetli Mustafa Bey. Evet, Sezar Rumuzlu izleyenimi sormuş. 9 Mayıs'ta Şuşa işgal edilende 10 Mayıs'ta Moskova'ya neye gittiniz demiş. Ay çok sağ olsun. Ben ona göre ki bütün hamısı silah sursat Rusların elindeydi. Gittim düz Kraçov'un yanına. Ona yalvardım ki bana 10 tane tank 10 tane BMP ver. O bana dedi Allah'ım şahitti, o da ölürdü. Dedi Rahim sen niye Cumhurbaşkanı olmak istemiyorsun? Bak Allah'ım şahit, bak ne güzel sallayıp Allah ömrüne bereket versin. Dedim Paşa, benimle Pavel'iydi adı Paşa dedim. Paşa, ben bura vazife almak için gelmemişim senin yana. Dedi Rahim, ben senin hatırını çok isteyirim. Bak Allah şahitti. Ben isteyirim sen prezident olasak. Sen prezident ol. Bak bugün ayın 10'udur. Özde böyle değil. 10'udur. Mayıs'ın 10'udur. Mayıs'ın 31'ine kimi senin Dağlık Karabağ problemin olmayacak. Bunu sana Graçov diyor. Dedim onda sen August 91. ilde 21'inde Yeltsin'i kim müdafilerdi? GKÇP'e baktı. Dedim ben. Dedim ben sen niye da şey olmadın? Cumhurbaşkanı. Ben buraya senden devlet başçısı olmak için alvere gelmemişim. Götürdü telefonu. 20 tane tank verdi. Evet, üstten 20 BMP 20 tank. Ben oradan zencilədim. Uzun şeyçi. Səfər Əbiyevi göndərin 100 nəfərlə. İndi bizdə şey deyirlər, Göytəpə deyirlər. Onda Prişip deyirlər, Rus adıydı. Evet. Oradan onları tankları, BMP-lər gətirsin Zəncilana. Çox gözəl sualdır. Sağ olsun onu. Zəncilandan birbaşa keçsin nəsəyə. Laçına, Tuş istiqamətinə, Şuş istiqamətinə. Hamısını nə lazımdır təşkil elədim. Ayın 11-də mən onu 10-da zəngləmişdim. 11-i axşam, 12 səhər Zəncilana 10 tank, 10 BMP gəldi. Səfər Əbiyevin rəhbərliyi ilə. Hamısında çənləri yanacaq dolu. Sürsatlar da hamısı, mərmilər də içində. Döyüşə hazır. Nə baş verdi? Bizim əsgərlərimizin nəzarətlə gələn 20 ədəd texnikanın 8-i yerindən tərpənmədi. Gələ-gələ onun naqillərini kəsmişdilər. Bildinizmi? Həmin dövrdə mən inan ki, dəli olmaq dərəcəsində əmir verdim ki, gedin Laçın istiqamətində. Qubatlıya çatmamış. Səfər Əbiyev. Həmin 12 texnikanı və 100 nəfər əsgəri qoydu, qaçdı. Evet. Cinayet mi kaldırıldı? Ne oldu? Hemen Səfər Əbiyev 18 yıl 5 ay savunma bakanı oldu. Onun savunma bakanını koyandan ben tühlerim biz oldu. Bilirsiniz ondan ben o nazirlikte ondan aşağı adamı tanımırdım. Benim yanıma iki kat girerdi. Bak böyle. Diyordum ki sen bir düz de ya. Bak hemen bak o adamı ben minnettarım. Ben gitmiştim ona göre ki ondan texnik aldım. Aldım da. Ama gedib çatmadı Zəfiyyə. Bey, ben hala okunmamış bir kitabım. Az az danışmışım. Hamısı otursunlar, gelirim. Bir de nesinin yalanı tapsınlar. Oradaca beni en ağır sözlerle təhkirləsinler, ben bir defa susum. En çok deyirdiler ki, Rəhim Qaz etdim, işte Şuşa geçsə başıma cümlə vurarım. Bunu da özüm deyim ki, ürəyində xal qalan izləyicilərin ürəyində xal qalmasın. Bu söhbət olub 16 Mayıs 1992-ci ildə. Mən gəlmişdim şeydən. Taşkənddən gəlib birbaşa getmişdim. Gəncə oradan əməliyyat hazırlığıydı. Burası. Oradan qayıtdım. Çünki Bakıda mitinglər gedirdi. Bax təsəvvür, Şuşa gedir. Laçında getmək üzrədir. Amma Bakıda cəhbədən onda cəhbər, yəni nizami hərbi hissələr yox idi. Könüllülər vardı. Könüllülərim var idi, Qurtuluş. İndi də sağdı, Fuad. Allah canını sağlasın, onlar. Ondan sonra Arif Paşanın alayı. Ondan sonra nə deyir, adından çıxanlar mənə bağışlasın. Çoxları. Bunlar hamısı
özleri parayla silah takmışlar. Mənə onlara silah vermemiştim. Bunları dəvətləmişlər Bakıya. Ki gəlir hakimiyyət əldən getdi. 4500, 5000'e yaxın könüllü döyüşçüləri gətirmişlər Bakıya. Video var, göstərsinlər. Mən gəldim əsəbi. Deməli, Milli Məclisin parlamanın binasını avtomatlı əskərlər mühasirəyə alıb. Bir də televiziyanın qarşıma çıxan bir əskərə şillə vurdum, sonradan da ondan üzr istədim. Onun nə günahı var? Dedim, bunları kim gətirib bura? Gəldim Əbülbəz bəyin əlindən çox çobud sürədim. Var, videosu var. Dedim, nəyi bayram eləyirsiniz? Torpaq yox, vətən yox. Nəyi bayram eləyirsiniz? Ün bayram vaxtıdır mı? Əgər bura gələn döyüşçülər sabah saat 12-yə kimi döyüş yerlərinə qayıtmasalar, mən gəlib burada başıma bir güllə vurub yığacam, mənim atam Həsən kişidən ordu qalmayıb. Bax, həmin güllə o güllədir. 16-sında bəy, mənim başıma atdırmış ki, 8 gün düşəcək, mən deyəm düşəcək, sizə güllə vuracam başıma. Bax, mənim barəmdə nə qədər bazarlar, o qədər yalan danışıblar, uydurublar. İndi də, bax, bu bizim Ömür bəyə, Çəlik dönməzə, onu yazıb verən kişilərin kişiliyi, namusu, qeyrəti, şərəfi varsa, çıxsınlar üzə. Rəhim, nə danışırsan? Çıxsınlar üzə. Mən onlarla görüşdən qaçsam, onda deməli, mən dediklər, hamısı yalandır. Bax, bu millət daxildən olan xəyanətə qurban gedir. Bu ölkə. Bəy, mənim hindiki təcrübəmin 5%-i, 5%-i, indi olsa, onda olsaydı, mən olan hamısını gülləliyərdim. Mən ağlıma gəlmirdi ki, anamızın anası olan vətən təhlükədə olanda özümüzdən, saf özümüzdən olan baltalar onunla qumar oynayarlar. Vətən bizim anamızdır. Mən indi ki, nə inəmişəm? Allaha qurban olum. Vətənim üçün inəmişəm. Vətən mənə anamdır. Evladı olduğum bu xalq üçün inəmişəm. Kimsədən də sağlıq gözləmirəm. Amma kimsə məni suslayırsa həyasızcasına, mən ondan varam. Həmişə də olmuşam, həmişə də olacam. Ona görə də mən heç kimə xəyanət eləməmişəm. Vətənə xəyanət eləyənlərin hamısının sifətinə, üzümü tutub sifətinə demişəm. İndi də dəfələrlə dəyərimi maslayacaq. Bir dənə də deyim, deməli, işimizin gedən vaxtı da o da yazır ki, xəyanəti nəticəsində Rəhim Qazivin əmri oldu, üzüm dayandı. Ay, Ömər Çəlik dönmədir, Çəlik dönməz, dönməz Çəlik nədir? Çəlik dönməz, ha? Sən nə danışırsan? Mən onu eləyə bilərdim mi? Məni güllələsələr də mən ona getməzdim. Amma nə oldu? Niyə belə oldu? O əmir varsa, bəs niyə indiyə kimi ortaya çıxardıb qoymurlar? Ki, mən əmir vermişəm ki, hücumu saxlayın. Allah, sən çox çocuqsan. Sənə nə deyiblər? Həmin şərəfsizlərdən sən soruşar ki, o əmir verən adamı tapın da, var, bəllidir indi mənə. Çox illərdən sonra. Əbülfəz bəyin, Heydərin göstərişi ilə Nəcməddin, üzr istəyirəm, Nurəddin Sadıqov, sonradan da ölənə kimi Əbülfəz bəyin şeyin yardımcısı oldu. Heydər Əliyevin hərbi yardımcısı. Sən təzə sənin ən yaxın böyründə olan adam, sənin mavilin, gedir, sənin adına heç əmir verir ki, saxlayın. Hanı o əmir? Qoysunlar. Axı mənim dediyim 51 cild, 11 min səhifəli ibtidai istintaq materialları var. İki məhkəmə şey var. Baxışı var. Çıxardın qoyun da. Bunlar mənə nə qədər çox istəyirlərsi, deyir Rəhim Qazir demiş ki, üçə geçsə başıma güllə vuraram, çıxardıb qoymurlar. Mən əmir vermişəm ki, üzümü saxlayın, onu qoymurlar. Niyə? Bunlar mənə o qədər istəyirlər yəni. Yox, mən bunların heç birinə güzəşt eləmərəm. Heç vaxt. Vətənə xəyanət eləyən gözümün işığı da olsa eləmərəm. Eləməmişəm də, eləməyəcəm. Mənim də xəyanətim varsa, ortaya qoyub, mənə güllələ məsələ onlardan namərd adam yox. Mən də qaçsam, mənə namusuz adam yox. Salam. Mən o kişilərdən də öyle. Mən bu hərəkətə gələndən büyüncü günə kimi. Bir məqsədim o. Vətənimizi, xalqımızı bu bəlalardan qutaraq. Mən nə öyrətmən olanda rüşvət almamışam, nə də Salma bakan olanlar rüşvət almamışım. Kimdən almışam da gətsinlər, sınacaq, bilancı. Sən bana ev verəndə məndən istəmədin. Almaq yox, istəmədin. İndi Surət Hüseynov başını itirifdi. Mən bilməmişəm deyir. Rəhim Qazıyev
5 manata zaçot yazdı da intiham yazdı. Ayıp olsun sana Sürat. Ayıp olsun. Ayıp olsun. Ben buradan bizi eşiden, danışımızı eşiden, talebelerimden, zabitlerimden varsa, ben içimden ise neyse istemişim almak söhbeti yok. Çıkıp demeseniz size haram olsun. Ayıp. Bak, hey, biz özümüze hıyanet eləmişik. Biz ne Ermeniye ne Rusu düzmamışık Allah'a and olsun. Ben bunu burada size dediklerimin, sizi ben kişi kimi karşınızda dayanıp bir kişiyle danıştığımı, Türk dünyasıyla danıştığımı farkında varam. Farkına varam. Ay bu dediklerimde bir tane uydurma varsa menden alçak adam yoktur. Bunlar hamısı Heydər Əliyev'e dediler. Ona karşı çıktılar, onu çevirişler dediler. Çıkandan sonra hamısı gitti, qəbrinin üstündeydi. Hamısı da F-Fərzəsi yazdı. Mənim F-Fərzəm. Ya mənim, ya rəhmətliyim, ömrücün yoldaşım, ya bacılarımın, ya birileri varsa çıkardı ortaya koymasa oradan namussuz adam yok. Mən eləmədiyim cinayete göre kimsədən üzr istememişim, istemərəm de, əhd eləmərəm. Ama siz getdiniz. Eğer Heydər Əliyev qəbrinin karşısında baş əyməli kişiydisə, niye getdiniz ona karşı? Yox, o kişi döydüsə, niye getdiniz onun qəbrinin üstündə dört qap əyildiniz? Niye? Kişi döysünüz. Ömrü veren de Allah'dır, alan da Allah'dır. Mən 5 gün şərəfsiz yaşamaqdan da gedim, nifrət elədiyim. Azərbaycan xalqına amansız nifrət eləyən bir adamın qəbrində baş əyim. Olmaz. Olmaz, bəy, olmaz. Ona görə də mən hazıram. Kim məndən? Birini danışdım. Deməli, noyabr ayında, onu da deyim. Buyurun. Oktyabrın axırı, 92-ci il. İsa Qəmbərin yanına gəlir erməni. Aşot Belyan. Deputat. Müraciət gətirir. Allah qoysa onu sizə göndərərəm orijinalını. 55 erməni parlamentin deputatının imzası ilə. Ki, gəlin Dağlıq Qarabağ məsələsini həll eləyək özümüz parlamentlər səviyyəsində. Mənim nə xəbərim var? Mən onların heç birinə qoşulmamışam. Çünki mən gecə gündüz istəyirdim ki, bu torpağı azad eləyək. Nə olur? Hörmətli Mustafa bəy çox maraqlıdır. Mənə İsa Qəmbər zəng elədi. Rahim bəy bir erməni deputatı gəlib. Sanalı onu burada öldürərlər, onu yola sal. Gəlsin. Vallahi billahi, mən niyə gəlmişsən soruşmuram. Ermənini mən göndərdim mənim köməkçimlə. Bizim yeməkxanada yemək gəlib başladı ağlamağa. Əsil mənada. Ki biz istəmirik gəl. Dedim, istəmirsiniz müharibəni deyilin də. Həmin İsa Qəmbər. İndi milli düşüncə mərkəzi yaradan. Geçəksə danışan İsa Qəmbər. Həmin 55 deputatın imzası ilə olan müraciəti cizlədibdir. Zakirə qoymayıbdir. Niyə? Bundan böyük hiyanət olar. Ay hörmətli izləyicilər. Ondan bir iki ay sonra həmin şey orijinalını, əslini o yaxınında gəzənlərdən biri gətirdi, mənə verdi. Məndə deyildi. Gəlsinlər. Bax, İsa Qəmbər bir suala cavab verir. Niyə bunu müzakirə qoymamışsın? Niyə? O dövrdə biz şey Xan kəndini almaq ərəfəsindəyik. Laçında da Kəlbəcərdən gələn bizim qüvvələrlə, Qubatlıdan gələn bizim qüvvələr birləşirdi. Onunla da qutarırdı. Niyə ölmədi? Bax, bugün də həmin xiyanət davam edir. Bugün də həmin Rusun yetirdiyi cədələr at oynadılar. Bir dənə qatı alırdılar. Məndən əvvəl 3, məndən sonra 4 müdafiə naziri. Ulan, heç birinin adı, heç bir dəftərdə yoxdur. Savunma bakanı deyək ki, dönüb baxırlar mənim üzümə. Mən hazıram. Hara disaz gəlməyə hazıram. Bizim çatdığımız 164 Azərbaycanın təpiyi altındasan, Azərbaycanın Cumhuriyyət Respublikasını işğal edən, Heydər Əliyevin şərəfinə abidə qoydurduğu 11-ci Qızıl Ordunun törəmələrini mən çıxartmışam Azərbaycan. Gəlin sərətlərlə danışaq. Həmin indi onun oğlu Sülh Məramlı adı ilə gətirdi həmin Rus işğalçı ordusunu çoxdu Qarabağa, Azərbaycana. Büyüsünlər. Bu yalan deyil, mən uydurmuram. Büyüsünlər. Bax, çox dəyərli, çox hörmətli Mustafa bəy. Mən dediklərimin hamısının arxasındayım. Hamısının bir dənə nöqtəsi, vecülün də ki, bəlkə belə qızışıb yalandan qızışıb. Yox, məndə yalan yoxdur. Allahım ki var. KGB'nin arşivleri açıldı mı sizin o döneminizde
yaşanan olaylarla ilgili KGB'nin arşivleri açıldı mı? Yok. Açılmayacak da. Hele ne kadar şey. O siyahı da adı olmayan kişiler cevabına çıkmayınca açılmayacak. Emin ol. KGB'nin arşivi neler açılsın diye. Hamısı oradan çıkacak. Hamısı. İndi bir de yazıldı ki beni 2000. yılda da tuttular. Güya ki ben Ermenilere çömeldim. Ay baba, ay çocuk, ay yavrum. Sen ne kadar yalanlara uymuşsan, ne danışırsan. Ben 2 dakika 10 saniyeli ses mesajı yaymıştım. Ayın 11'inde, iyunun 2000. yılda. Evet. Orada yazmışım ya bir inanmışlar. Siz neyin iyisiniz? Hakimiyete seslenmiştim. Derslerin offshore'lara milyardları gönderdiniz. Oran ne olduğunu ben bilirdim. Ay Mustafa Bey. Oradan Gerbe yani Başı Ceyhan gaz kemeri ondan sonra neft kemeri oradan kesildi. Oranın kesip tavuzu alıp Azerbaycan'ın Türkiye ile ve dünya ilaqasını kesmeydi məqsəd. Mən ona kızıştırıp dedim. Mən iş açıldı. Ben iş açıldı ol bala. Sən çox təsmirliyəm ki nağılları Məlik Məmməd nağılın olmuş həqiqətlər kimi yazmaqda çox hətta gəlib orada çıxdı. Hətta mən Şəkidə müxadə anadan olmuşam. Hamısını yazdım. O qədər deliklə bir mən bunların hamısına cavab verməyə hazıram və məni niyə oradan bıraxdılar? Ol bala, daha mən dünənki uşaq deyiləm. Məni iddiam eləməkdən ötürü gəlsinlər. Haqları qoysunlar qarşında. Mən neyə bilərəm? Hörmətli izləyicilər, dəyərli Mustafa Bey, neyə bilərəm ki? Üzünlə qoysunlar. Mən güya mənə iş açmışdılar. Açdılar, özləri də bağladılar. İndi də deyirəm, cinayətim varsa bir gün də tutsunlar, sabah çağırsınlar, getməsəm mənə haram olsun. O 2000-ci ildə, 20-ci ildə ki o tavuz məsələsi vardı. Bəy, o çox, çox bir böyük xəyanət idi. Ruslar istəyirdi onu. Niyə? Gəlsinlər, tavuzu götürsünlər, qərb və Türkiyə ilə bizim əlaqəmiz kəsilsin. Azərbaycanın nəfəs borusu olan neft kəməri, Bakı Ceyhan və qaz oradan silinsin. Bu o idi. Mən bunu anladım. Mən bunlara təhqir dolu 2 dəqiqə 50 saniyə səs mesajı göndərdim. Bəs dilini, məni kimliyən əlaqələndim, alınma. Yoxdur. Bunlar qara pişik axtarlar, qara otaqda, qarandıq otaqda. O pişik də orada yoxdur. Hörmətli Mustafa Bey, vallahi yoxdur. Nə qədər axtarsalar, tapmayacaqlar. Çünki Allaha qurban olun. Həmin dövrdə Allah mənim nəfsimi mənə qul elədi. Ayağımın altında saldı. Mən də insanam da bir yerdə, nə bilim, bir ev, bir villa, bir nə bir paraya da mən göz dikərdim. Şükür olsun Allahıma. Bilsinlər və bizi izləyən çox dəyərli izləyicilərlə, Türk dünyasının, Azərbaycandan izləyənlərin hamısına təşəkkür edirəm və hamısının qarşında hesabat verməyə hazıram. Dediklərimin hamısını. O qardaş dedi, mən niyə onun da getmişdim Moskvaya, onu da dedim. Allah hamd olsun, bir kəlmə də axtar üstündən demədi. Olanı dedi. Paşa Adreli sormuş ki, demiş ki, Zobiki kabinetinde öldürtüreni tapsak, kelefin ucunu tapacağız ve hain ortaya çıkacak. Ben tam anlamadım ama siz anladınız mı? Düz değil, anladım. Düz değil. Ay kardeş, Heydar Ali şeytana papıştı içerdi. 7 tane de deşik koyardı. Hiç şeytan da bilmezdi onu. Heydar Ali çok ne elediğini yaxşı bilir. Ve Zobik suretin böğründe gezen o cinayet dünyasının bir adamıydı. Orada Vagif Bey vardı, onu öldürdüler. Çox vicdanlı adamıdı, çox. O da Gəncədən idi. Uzun müddət Orta Asiyada yaşamışdı. Çox böyük xəyanətlər olubdu. Elə oğullarımız gedibdi ki, Mustafa bəy, nə deyim valla? Bir dənə də şey eləyim, indi bu yaxınlarda Əli Kərimli demiş ki, utanmırlar belə zəncir, Rəhim Qazviyev deyilir Əli Kərimli dövlət katibi olan kimi ildirim surəti ilə, zərcər dəqiqliyi ilə gecə 232-də, 252-də hərbi hissədə yoxlama apardı. 11 min silah əskik çıxdı. Ay qardaş, əvvəla mənə o silahları kim təhvil vermişdi? Mən onu Rus ordusundan almışam. Mənə Əbülfəz Elçi bəyə ondan qabaqçı olan heç kim silah verməyibdi. Və onlar onun sayını hardan bilirdilər ki, 11 min silah əskik çıxdı. Gəlsinlər, Əli Kərimliyini də dəvətləmişəm. Gəl, canını yayma, gəl bura.
gözüm üstüne sürse harada çeşirmişsin onu. Dur ki bir de deçarlayıram. Kəlbəcər işğalı olanda mən savunma bakanı döydüm. Ağdam işğalı olanda ondan sonra heç mən savunma bakanı döydüm. İstifa vermişdim. Üçüncü ərzəni yazıp istifaya getmişdim bəy. En büyük günahlarımdan da səhvlərimdən də birini istifaya getməklə gördüm. Onu da deyim sən. Yəni mən səhv eləməsəydim uduzmaz bəy. Mən o vaxt sakit bir insan için bir iş üçün oturup kafamdan əsəbləşir, tələsirdim. Aman tezliyle bu məsələni. Mən buradan da gənclərə, bu vəzifələrdə olan, ümumiyyətlə vətən üçün çalışan kişilərə, ha vaxt ki emosiya güclüdür, əsəbiniz gəldi, heç vaxt qərar qəbul eləmir. Sakitləşin. Ağlınız əsəbdən üstə çıxanda fikirləşin, onda qərar qəbul edin. Ağılsız qəbul olunan, ehtirasla qəbul olunan qərarların hamısı heç bir qələbiyə çatdıra bilməz. Mən onu da demək, özümə boş bilirəm gəzdim. Siz daha önce bizim efirimizde şey de demiştiniz, benim en büyük hatalarımdan biri o Necmettin Sadıkov'u göre vazifeden almamak. Təsəvvürlüyüm, bax, Allah köməkiniz olsun. Bunu da demək, deməli, çox dəyərli sualdır. Əbülfəz bəyin Türkiyədən gələn bir hərbi müşaviri vardı. Yaşar Dəmirbulaq. Bu Yaşar Dəmirbulaq bir dəfə mənim uçağımla Türkiyə gəldi. Mənim yardımcılarım gedirdi o da. Mənə gəldilər, dedilər ki, Yaşar Dəmirbulaq bütün təyyarədə nə qədər yük hamısı da kömürlükdən kənar apardı. Mən ona çox ağır sözlər dedim və bunlar hamısı mənim əleyhimə işləməyə başladı. Sadəcə olaraq mən Türk dünyasında, orada deyirlər ki, silahçılar, Türk dünyasının ən ləyaqətli insanları mənim xatirimdə qalan Osman Paşa. O onda yaşlıydı. Gəldi, mən gedə-gedə onlar gəldilər eğitim verməyə. Mən ona ən yaxşı yeri bir budur deyirlər ki, mən verməmişim. Yəni bəy, bilirsiniz siz nə dediniz sualınızın ismini Osman Paşa'nın? Bəli, bəli. Sonra Pamukoğlu mu? Hı? Osman Paşa'nın soyadı nə? Pamukoğlu mu? Xatırlayın 92-ci ilin noyabr-dekabr ayları, aralıq aylarında gəldilər onlar eğitim verməyə. Mən ondan biraz sonra getdim. Yəni onlarla mənim çox isti, sıcaq münasibətim vardı. Onlara bütün şəhərdə ən yaxşı hərbi şəhərciliyi onlara verdim. Bakıdan bir 40 kilometr aralıda 2-3 dəfə də getdim ora. Mən Türkiyədə gəlib canı yanan insanları görəndə mən onların qarşısında baş əymişəm. İndi deyirlər, siz nə dediniz sualınızın o tərəfi yadımdan sizi qeyd eləmədim. Dedim ki, siz bir önceki efirimizde, daha önceki efirlerimizde Necmettin Sadıkov'u vazifeden almakta büyük hata. Deməli, biz Ağdərəni alanda 92-ci ilin o da deyir, bu da burada yazılıb ki, Əbülfəz bəy gələn kimi başladı şey, Əbülfəz bəy hələ gəlib Cumhurbaşkanı oturmamış. İyunun 12-sindən 13-sindən keçəcəyiz, biz Ağdərə əməliyyatını apardıq. Ağdərə əməliyyatını aparanda deməli təsəvvürün 1988-ci ilin sentyabrın ortalarından tər-tər Kəlbəcər yolu bağlandı. Ağdərədən keçir. Ancaq Murovdan gedirdilər. O Murov da çox ağır bir yoldur. Ondan sonra həmən gələndə tabor komandiri idi Nəcməddin. Gəldi və gördüm savadlıdır, ağıllıdır. Mənə belə gəldi, elə tanımıram. Onu göndərdim mən Ağdəriyə. Brigada komandiri. Brigada komandiri. Onda polkovnik leytinant idi. Bilməm sizə nə deyir, albaydan da aşağıdır. Xülasə mən Ağdərə əməliyyatından sonra buna şey verdim. Polkovnik. Rütbəsi. Növbədən kənar. Dedim da biz uğur qazanmışıq. Hı hı. Həmin ərəfədə bir də eşitdim ki, Əbülfəz bəy gedibdi döyüş bölgəsinə. Mən müdafiə nazirinin nə xəbərsiz. Bax, gör nə qədər xəyanət alsaq işlər gedir. Riyakar. Özdə Yaşar Dəmirbulaqla. Sağdırsa, havasızdırsa çıxa bilərəm onunla. Heç nə fikir vermədim. Əbülfəz bəy gəldi. Deməli, mən Nəcməddin Sadıqova növbədən kənar polkovnik rütbəsi verdiyimdən bir ay keçməyib tələ təmiz.
Mənə çağırdı Əbülfəz bəy. Dedi mən orada Nəcməddinə söz vermişəm. Ona general. Dedim bəy, sən nə danışırsan? Acısı bu general bir həyatdır, insan həyatıdır. Kafalı, hərbisi neynədir? Dedim mən nə yazıram ki? Sən Cumhurbaşqanısan. Mənim təhlilçəyim olmadın, təqdimatım olmadın, sən buna general verə bilərsən, amma bu şərtinə. Mən bu dəqiqədən sıvçı edirəm. İstəmirəm, işləmirəm. Bu qaldı. Deməli, ondan sonra keçdi 8 ay. Mən istifa verdim. Mən bir ay gec istifa versəydim, Nəcməddini həbs edirdim. Mənə artıq o xəyanətləri bəlli olmuşdu. Mən çıxanla, deməli, istifa verəndən bir həftə sonra sənədlər var, baxın. Ya da 10 gün sonra. Nəcməddinə verdilər general mayor. Bax, Əbülfəz bəyin özünün ətrafındakı komandası. Bir həftədə keçmədi, elədilər korpus komandiri Kəlbəcər üzrə. Kəlbəcər də getdi. Həmin Pənah Hüseyni mənlə getdi, mənə apardılar Moskvaya. Bunları Qraçov qabul eləmirdi. Orada danışdıq. O başqa uzun söhbətdir. Allah qoysa onu bir dəfə şeyli salarıq gündəliyə. Mən dedim ki, hazırdır onlar kömək eləməyə. Qoymadılar. Bu iş hazırlanmışdı. Bu 14 iyun hadisəsi baş verməli idi. Özü də indi deyirlər, ay Rus belirlər, nə Rus açı? Nəcməddinə general mayor kim verdi? Sonra mən, yaxşı, dediniz mən Rusun nəyi? Agentiyəm, nəyim? Rusun adamıyam. Mən heç olmasa Azərbaycan türkçəsində normal danışıram. Ömrüm, həyatım Azərbaycanda keçib. Bəs məndən sonra Dadaşı Zahibi getirdiniz. Onun nə milliyyəti bəlli döydü. Nə də Azərbaycan dilində danışan burada. Həmişə də Ruslarla, ermənilərlə çox sıcaq münasibətdə olun. Onu niyə getirdiniz Savunma Bakanı? Başqasını getirdiniz da. Hələ hindiyə kimi də Dadaşı Zahib barədə danışmırlar. Çünki Dadaşı Zahib bunların gəncə oynaqlarını, gəncə hilələrini çox yaxşı bilir. Ona görə onu kənara tuturlar ki, danışmasın. Budur. Ay bəy, sən nə danışırsan? Bunlar, bax, həmin şeylərin hamısı ortadadır. Mən ən böyük günahımı istifa verməyimdə və bircə ay gecəsi Nəcməddini tutub basırdım dama. Əssalam, olmadı. İndi qismət beləymiş. Evet, Rahim Bey, ben şimdi kaç de, soru da bu günümüzle bağlı sormak istiyorum. Bir kere şeyi sorayım. Cumhurbaşkanı Erdoğan'la bir daha görüşünüz oldu mu ondan sonra? Yok. Niye olmadı? Ben onda komiser hapishanasındaydım. 2003. yılda. Ve onda Azerbaycan'da İlham Aliyev'in sahte seçkilerini ilk defa tanıyan Sayın Cumhurbaşkanı Erdoğan oldu. Ve ondan sonra kalbim ondan kırıldı. Çünkü Türk dünyasının böyüşülüğü, güzel dini savadı var. Ağzına çanda Allah'tan, Allah'ın kelamından danışır. Peygamberin sallallahu aleyhi ve sellem'in hayatından danışır. Ondan danışan adam bütün hallarda sahtaşarlık eləyə bilməz. Sen sahsa seçkilere Sayın Erdoğan, niye legitimlik donucu idirdin? Yani hindi de Azerbaycan'ı bu güne koyar. Milyardlarını Azerbaycan'dan taşıyan adama dostum, kardeşim değilse ve bütün Azerbaycan'ına ve Türk dünyasına leşe olan analar məliyə məliyə kalan ter soyqırma barədə niye bir kəlmə söz danışmırsın? Axı bu milletin böyük əksəriyyəti senden umur. O valide anamız var. Evladını öldürüblər. Nevane balamız var. Onun ərini öldürüblər. Xavər balamız var. Onu öldürüblər. Sevil xanım var. Hansı zülüm veriblər. Vagif balamız var. Şəhriyar balamız var. Sən bunlara niyə belə görməzdən gəlirsən? Çox dəyərli, çox hörmətli Cumhurbaşqanımız Erdoğan bəy, mən bunu deməliyəm. Deməsəm, ürəyim partlayar. Biz Azərbaycan xalqı səndən çox şey gözləyir. Və niyə eləmədin? Çünki Türk dünyasına sən böyük işlər görmüşsən, amma eyni zamanda da sənin bəzi hərəkətləri mən anlamıram, mənə çatmır. 100 dəfə o validə ana və övladları məliyən
analar ölen, öldürülen, cünası öldürülen analar biz de ve seni deyip çağırdılar. Niye işitmezden gelirse? Allah bunu sana bağışlayar mı? Ben ona göre de onu ben 2003 yılında o sahte seçicileri iş tanıdığına göre ben artık onu beyimdeki o şeyden sildim. Hiç vakte görüşmedim. Yani öz üstesi görüşerim. Ama ben onunla görüşüp ne istedim onunla? Ben diyeceğim bana ev de ver, araba mı ver? Veya bunda bana hiç de lazım değil. Hayatta bir şey lazımdı ki dilinle, kalbin, imanın düz olsun. Sözde Allah peygamber değil. Emelde onun arkasında dalın etsini eleme. Ben onu istedim. Çünkü benim en çok sevdiğim varlığına sizinle danıştığım, emin olduğum varlığına, Allah'ın varlığına emin olduğum, onun huzurunda dayanacağıma geçti geçmeledim. O gün için yaşayacağım ben. Allah beni onun huzuruna üzü kara kul olarak aparmasın. Aynen. Günahlarımı bağışlasın. Ve budur. Şükür elhamdülillah bugün de Recep ayının mübarek günleridir. Allah Recep'i, Şaban'ı bize mübarek kılsın. Aynen. Karşıdan gelen 11 ayın sultanı Ramazan ayına bizi hayırlısıyla kavuştursun. Ve bu aylarda Allah Müslüman Türk dünyasında büyük uğurlar nesip etsin. Bir olan biri hatırına. Amin. Peki Türkiye'nin savunma sanayinde geldiği nokta sizi nasıl hissettiriyor? Bir savunma, eski bir savunma. Ancak gurur, ancak gurur duyuyorum. Ancak Türkiye'nin her ansı uğuru bizim yüreğimizi bilirsen ne boyda gençlendirir. Ben bayağı da dedim. Türkiye'nin ayağına atılan taş bizim kafamıza değen taş kimidir? Bu ayrı şeydi. Ama şimdi kimse orada değil, burada bilir. Ben bununla Türk devletçiliğine, Türk halkına yok. Ben Türk halkına sonsuz mühabbetim ve sonsuz hürmetim var. Ama yakşını, yakşı, pisi pis demek bizim insan olarak borcumuzdur. Ve ben doğrudan da Erdoğan'dan çok böyle şeyler gözleyirdim. Ama siyaset eğer adamı düz yoldan ayırırsa ben onu gitmedim. Gitmedim. Ve hesap edelim ki Erdoğan Türk dünyası böyle işler görüp Allah yolunu ışıklı eylesin. Ama yolun, sehceden yolun hansında ayrılıp estağfurullah geriye dönsen Allah bağışlayan. Allah bağışlasın, yolunu açık eylesin ve ondan asılı olan Türk dünyasının gözlediği o işleri o görmese bir de bu imkan onun eline düşmeyecek. Ben onu deyirəm ve onu dostum, kardeşim dediği İlham Əliyevi biraz otursun qabağına ve ona doğru yol göstersin. Meçide girip onun divarlarını öpmeyle adam iman sahibi olmur. Peki bu Bahtiyar Paşa'nın Savunma Bakanlığı'na müsteşarlık olmasını nasıl değerlendiriyorsunuz? İçerli. Ama orada Rus meyli cüzdüdü. Onu Allah elemesin. Xətada toğunda bilirlər. Dəkəliyə də bilirlər. Orada bir dənə o kardeşimin yok. Orada yüzlərlə Türk zabiti gelmelidir. Türk ruhu orada. Okumalıdır. Ben savunma bakanı olanda da elçi beyinde gösterişiyle 80 nefer hərbi ali məktəbə 81 nefer 60 nefer de hərbi orta ali məktəbə öğretmen gönderdik. Orada. Onların heç biri yok. Bir neçəsini ben görmüşüm deyir. Rəhim Bey bizi çıxartdılar işte. Rus oğlu burada çok güclüdür. Ve bizim İlham Əliyev de onların karşısında nedense dili gödək. Təsəvvürləyə bilmirəm. Valla təsəvvürləyə bilmirəm. Çünkü riyaziyyat, mən riyaziyyat diyorum, matematik olarak bir şey var, bir həqiqət var. Düz xətt öz istiqamətində bütün əyriləri kəsir. Düz olmaq nə qədər çətin olsa da şərəflidir. O yolu düzgün, imanla getməyi Allah Türk dünyasının öndə gedən kişilərinə nəsib eləsin. Amin. Rusya-Ukrayna savaşına nasıl bakıyorsunuz? Anası ölmüş Amerika, İngiltərə. Oranı göndəriblər döyüş təlimi yerinə. Rusiyanın maksimum istəyirlər diz çöktürsünlər. Nə qədər bacarırlar diz çöktürsünlər. Sonra Rusiya üzüstə yıxılanda da iqtisadi cəhətdən o bir də
30 ile 40 ile yara kalmasın. Allah'ın verdiği Rusya'da olan sonsuz nimetlerden istifade etmek istiyorlar ve salam. Ve dünyanın teze düzeni gelir. Ve bunlar, ben de bir tane prognoz vereyim inşallah. Onu da tabii ki ben sağ olmaram. 30 ile kadar Amerika'nın özü tenezzüle başlayacak. Kılacak. Bu kadar günahsız kanları Allah bağışlamaz. Hiç bak bağışlamaz. Çok böyle sehviler oranı tecrübe meydanına çevirdiler. Bir balaca verir sorundan sonra Ukrayna'nı dövlətçi mi məhvilemek istiyorlar? Yani onu 30 ile ayağa durğuzmak mümkün olmaz. Ve Rusya'nın da Avropa'nın arasında o bu fezonları yaratmak istiyorlar ki müəyyən müddət Rusya üzeri istediği kimi ondan istifadə edə bilsinler. Rusya da maşallah görürsünüz, hamısı qərbi söyür, hamısı Amerikanı söyür, hamısının da milyardları ya Amerika'da, ya qərbde, ya Dubai'dadır. Hamısının da çocukları orada. Elə bizim de burada da, bizim de memurların böyük əsəriyyəti. Hansını tərbərdirsən, milyarddan aşağı yoxdur. Bak, bu yaxınlarda baş bakanın birinci yardımcısı Yaqub Əyyubov. Evet. Hey, o benim tələbəm olur, öğrencim olur. Acından cinortu üstü dururdu. Acından cinortu üstü dururdu. Ben buradan deyirəm, kişidir, ləyaqəti var, mənə dava açsın məhkəmədə. Mən onu sübut eləyəcəm. Bu adam milyar, oğluna, bak ne özü, onun üç oğlu var. Böyüğün adı Fuad, yani Emin, böyüğün adı Emin, ortancının adı Faik, Fərhad, kişinin adı Orxan. Bunların özü ne de uşaqlar, heç biri savaşlı işler çiləmiyor. Bu milyardlar hardandır? O, deməli Rusiyada 5-6. razıdır. Yəni, metallama cedəsi silahları alıb, gətir müdafiə nazirliyinde. Birinci dərəcəli, ən yaxşı silah kimi qabul etdiriblər. O milyardlar oradan əmələ gəlir. Mən bunları deyirəm. Görsünlər, vicdanlı, namuslu adamlardan yoxlama tərkib düzəlsin. Yoxlasınlar. Əssalam. Mən bunu niyə deyirəm? Ay İlham Əliyev. Sən orada burada ata heykəlini, özünü, nə bilim, şəkillərini astırmanla sən millətin ürəyində qalmayacaqsın. Sənin əlində bu saat imkan var. İnsanların qəlbinə heykəli qoyasın. O da onlara vicdanla, namusla xidmətləməyindədir. Mələr qalan anaların ahnalasının qarşında dayan. Qazilərimiz dilənir, özlərini öldürürlər bunları. Müqəddər şəhidlərimizin valideynləri ağlar günə qalıbdır, onların qaydına qalıb. Bu sənə şansdır, Allah veribdir. Bu şans sənə gedəndən sonra, neyse mən dedim də o 91-ci sənədə Heydər Əliyevə üstünə hürənlərin hamısı onun vəzifə qoyduğu adamlarıdır. Bax, indi də orada küllənir biri, Səmədzadə, akademik. Heydər Əliyev çıxış eləyəndə onun səsini kəsməkdən ötürü dirijorluq eləyirdi. Təbii durun, fit çalın. İndi yenə də o parlamandadır. Özdə akademik. Onda şərəfdən bir boyda zəmin yoxdur. Səmədzadə, büyüd. Eşidir, akademik sən öldür. Gəl. Bunlar budur. Ama neysə bu Heydər Əliyevin komandası oğlu da yaltaqları çox sevir. Biri var, Elman Nəsirov. İlham Əliyev Xəzər dənizinə baxanda Xəzər dənizi qabarır. Çatdığına lənət. Elə yaltaq edirlər ki, adamın ağlına gəlmir. Valla. Budur. Bu Vasif Talibovlar sizin zamanınızda da var mıydı? İndi vardı, vardı ama o heç kimidir. Ama indi sırtla danışırlar ki, demək Rəhim Qaziyev Vasif Talibovun adamıymış. İranın adamıymış. Ondan sonra Ramiz Mehdiyevin adamıymış. İndi bir dənə qalıbdır ki, bu Tərtər məsələsində mənim üstümə yazalar. İranda şimdi mənim üstümə yazalar, bundan məsələ qutaraq. Danışsınlar qoy. Danışsınlar. Hər gədəcüdüyə mən cavab verməm. Mən, bu da bizim bu ömür düz çəlik nə? Dönməz. Çəlik dönməzə bir də onun atası kimi müraciət eləyirəm. Mən kimsənin pisliyini istəmirəm. Sən
bu yazdığım məqaləni kim tərəfindən sənə deyildiyini, bunu nəyin qarşılığında elədiyini və onların adını seçirsən, mən sənə toxunmuram. Amma gələrdən sənə dava açacağam. Bax, bəy, Allahım şahidi burada, mənim ad faliyyətimdən başqa, soyadımdan başqa hər şey uydurmadır. Mən Rusun agentiyəm. Mən əmir verib hücumu saxlamışam. Allah, axı mən sənə, sən mənim məhkəmə hökumum ola olan, məhkəmə prosesi, onlardan istifadə eləməmsən, Heydər Əliyev bunu deyə, Əbülfəz bəy, var, məndən ötürü nə Heydər Əliyev, nə Əbülfəz bəy. Sözü Quran ayəsi deyil, özləri də məndən ötürü ibadət edəcək bir yer deyil. Mən də çox şey deyərəm. Mən də indi deyə bilərəm ki, bu Ömür Düz Çəliyin, Ömür Çəlik Dönməzin babası filan kəsdi, nənəsi filan kəsdi. Ayıbdır axı. Sən o şeyləri nəyə əsaslanıb deyirsən? Bu boyda yalanı yazıb məni tüb dünyasında bir abır eləmək istəyirsən. Olmaz. Mən o kişilərdən də öyləm. Məni bu dünyanın varı dövləti aldada bilməz. Çünki mən göz açıb pul görmüşəm. Amma halal pul görmüşəm. Ona da Allah hamımızın ölənlərinə rəhmət eləsin. Həm mənim atam, həm mənim ələk anam, həm də mənə dərs deyən öyrətmənlər, həm də mənə elmə öyrətmənlər mənə həyat öyrətdilər. İnsanlıq öyrətdilər, düzlük öyrətdilər. Bax, mən o düz yoldan gedirəm. Çətindir, ağırdır. Məsələn, dəbdəbəli yaşamıram. Şükür Allaha ki, xalqımız necə yaşayır, mən də elə yaşayıram. Cəmaatın içində gedirəm, metro ilə gedirəm. Can güdənim yox. Minibusla gedirəm, nəbobusla gedirəm. Amma mən həmişə arabam olur. Mənim özümün şəxsi uçağı olur. Bunların heç biri yoxdur. Bir əqidəm var, inamım var, imanım var. Məndən danışan kişilərin gözünə düz barmağa haqqım var. Üçsünlər, gəlsünlər gözüm üstə. O budur. Aziz isimli bir izleyicimiz, milli kahramanımız Cengiz Mustafa Yev'den danışsın diyor Rahim Bey. Allah onun ruhunu şad eləsin. O nə bir şahinin tayı dövdü, nə bir şey. Cengiz Mustafa Yev çox təsif edir. Allah qismət eləmədi də, gecə idi. Saat 2. Mən də harasa gedirdim. Yəni mən, valla, o 11 ay nazir olduğum müddətdə 11 saat insan kimi yaşamamışam. Bu, Cengiz Mustafa Yev mənə zəng elədi, telefon açdı. Mən sənə görüşməliyəm, dedim, Cengiz, indi gedirəm, müharibə gedir də. Allah qoysa, sabah da bir üstündə gələrsən, danışarıq. Mən söyledim, neysə, mən yoldan dayana bilərdim. Nə Allahın möcüzəsidir də, dayanam mən. O getdi, şəhid oldu. Şəhid oldu. Özdə çox, qeyrətdə olanıdır, çox. Mən o qədər peşman oldum, neysə. Gəldim ki, Əbülfəz bəy, ona milli qəhrəman. Bu da, siz bəzən üzə deyirlər ki, bu Ayaz Mütəlli olubdur. Dedim, ay bəy, şəhid olubdur, cəfədə. Məcbur elədi. Ona milli qəhrəman verildi. O qədər qərəz vardı, amma elə bir oğlu itirdik biz. Mən onun ruhu qarşısında baş əyirəm, sonra bizim Ağdərə əməliyyatında bütöv aldıq, ey Ağdərəni, hələ indiyə kimi alamayıqdır, bütöv. O səhzəcə, orada Şikar Şikarov vardı, mənim yardımcımdır. Baş qərargah rəisinin muaviniydi. Mən onu baş qərargah rəisi qoymaq fişindiydim. O da Ağdərə əməliyyatında miniyə düşdü. Saldılar, nə bilmirəm. Çox qeyrətli oğul idi. Onun qarşısında baş əyirəm. Bütün milli qəhrəmanlarımızın qarşısında baş əyirəm. Polad Əşimovun qarşısında baş əyirəm. Yəni qeyrətli balalarımız çox. Valla mənə bir dəfə dedilər ki, bir dənə sən də Əbülfəz bəy məni çağırdı. Bir ay olardı. Cumhurbaşqanı idi. Dedi get, o bizdə Yaşıl Teatr deyirlər, onun üstündə hakimiyyətin evləri var da. Heydər Əliyev ona bax. Onda bizdə iki Papov var. Bir də Papov vardı, dedi ki, Müdafiə Nazirliyinin binası yerləşir. O, cənub istiqaməti üzrə baş qərargah idi. Əfqanistan, o şey, şərq ölkələri, nədir, ərəb ölkələri üzrə, şərq ölkələri üzrə. Dedi, sən mən yazılıbdır, orada deyirlər, dedi, get o evi al, 130 kvadrat metr, ən gözəl yerdə, dedim, bəy, mən istəmirəm. Mən sağ əmirliyirəm, yarı zarafat, yarı zərçək. Dedim, bəy, sən mənə əmirliyib,
işe koyabilirse, emirleyip işten götürebilirse. Böyle samimi şeyde. Sen o Şəkidə bizim yaşadığımız bir adada da olur. Hələ Cumhurbaşkanlığından qal. Bax, mənim sizinlə burada danışdığım evdə də olur. Dedim, bəy, sən Şəkidə olmuşsan, 16 otaqdır, bəy. İndi villadan, zaddan danışırlar, o qəsirdir. Bax, mən orada böyümüşəm, 16 otaq. Burada da mənim, dedim, 3 qızım var. Sabah onlar ər evinə gedəndən sonra mən arvadla cizdən paç oynamayacağım, istəmirəm. 2 ay saxladı bəy onu. Allah şahid. Getmədi. Peşman da deyil. Mən ev, maşın almaq üçün o hərəkətə gəlməmişdim. Mən də bir, nə deyim, Cumhurbaşkanlığı olmaq üçün mən də bir partiya yaradardım da, mənim savadım da. Eləmədim. Yəni, mən Əbülfəz bəyin o işləri də olur. Bir dənə də Əbülfəz bəyin tarixi mənə qürur gətirən hərəkətindən danışım. Buyurun. Vaxtımız var mı? Var, var, buyurun. Deməli, həmişə Əbülfəz bəy birbaşa telefonu açanda, zəncanda götürərdi, nə var, nə yox, necə sən belə hal-əhval soruşardı. Biz bir mübarizə yoldaşı olmuşuq da. Dedi, götürdü, alo, tez gəl bura. Çalam, çalam, heç də yox. Mən də bir dənə qovluğum vardı, onu da qoltuğuma vurdum, getdim. Gördüm İsa Qəmbərdə onun böyründə. Çox nadir hallarda mən Əbülfəz bəylə İsa Qəmbərsiz görüşmüşəm. Çox qanı qara. Dedi, bəy, biz dəqiq məlumat almışıq. Qusarda, yəni Rusiya ilə sərhəd bölgəsində orada polk vardı. Yəni alay. Bu alayı tezliklə onda Sadvalın sədri həm də Şimali Qafqaz hərbi dairəsinin komandan mavini idi, General Qəhrəmanov. Onlar oranı zəbd eləmək istəyirlər. Əgər oldusa, biz batdıq. Burada bir Qarabağ alovu, orada da Yusar, deməli, biz bu iki odun arasında heç eləyə bilmərik. Mən də açdım, qrafik, həmin qrafik məndə də vardı, yəni olan çıxma tarixi. Bəy, onlar mart ayında 93-cü çıxadı, dedi, yığışdır o. Belə çox əsəbi. Doğuşdurdum. Dedi, sənə 48 saat vaxt verirəm. O alay ruslardan götürülür, silahsızlar, hamısı oradan çıxarılmalıdır. Valla, həm çox qürur duydum. Mən ilk dəfə və son dəfə Əbülfəz bəyi elə qətiyyətdə gördüm. Əmr verdi da. Mən də təzim elədim. Gəldim. Gəldim. Allah yaxşı kişilərin canlı sayıdı. Birində həyatda yoxdur. Çəlbiyev, Zeynəddin. Onda Qusarın icra başçısıydı. Sonra Allah rəhmət eləsin, onu da zülüm elədilər. Çox qeyrətli adam idi. Mənim yardımcım Vahid Musayev, general. Çox qeyrətli olan idi. Həm də savaddı. Oturdum bunlarla. Dedim ki, bax, belədir. Biz bunu eləməliyik. 2 saat, 3 saat danışdıq. Dedilər ki, 20 milyon rubl. Onda 20 milyon rubl təxminən sizə deyim də eləyidi 400-500 min dollar. Rubl qiymətdən düşmüşdü. Ağzım. Mən çağırdım Maliyyə İdarəsinin rəisini öz adıma. 20 milyon rubl götürdü. Verdim bunlara. Bəy, 36 saatin tamamında oradan o Sadvalistlərdən heç kimin xəbər olmadan hamısını çıxartdıq. Qaldı oranın şəhərciyi. Bomboş. Gəldim. Əbülfəz bəyə təzim elədim. Durdu, öptü, qucaqladı məni. Dedi, bəy, sən bilmirsən nə inəmsən, ey. Bizi böyük bəladan qutardı. Bayaq sizə Əbülfəz bəyə yazdığı o naməni oxudum, ey. Orada yazır 25 milyon rubl. O 20 milyon rubl, bir də 5 milyon da Gürcistandan bizim bir el oğlumuz vardı, silah gətirmişdi, ona vermişəm. Və nə onu Heydər Əliyev qabul demədi, onun maddələr ki, mənimsəmişəm. Mənimsəmişəm, yəni mən xərcləmişəm. İsa Qəmbərin də kişiliyi çatmadı ki, onun yanında olmuşdu. Onu dursun, desin ki, bu belə olur. Mən belə şeylə, onu da mən Əbülfəz bəyin ilk və son dəfə ciddi, güzəşsiz əmr eləyirəm. Al və salam. Komandan belə olar müharibədə. Ayrısı yolu yoxdur. Mən ona görə də bu şeyi qeyd eləməmiş.
bu məsələni qutarmaq istəmirəm. Çünki Əbülfəz bəy həmin dövrdə ordunun qısa müddətdə çıxması üçün mən nə üçün onun yanına getmişəm hamısını hə deyir. Mən bunu inkar eləyə bilmərəm. Allah huzurunda dayanacaq. Nə üçün getmişəmsə fikirləşibdi deyir elə. Eləmişəm. Ona görə də 2 ilə çıxası 4-cü ordunu 3 aya çıxartdıq. 3 aya. Əli, vallahi o qədər danışdıqca bir-bir yadıma düşür. Ciyarım yanacaq. Biz bu qələbə ordumuzun içində idi zəfər. Kim elədi? Rəhim. Rəhim Qazıyevin Rusa satqınlığını açıq ortaya qoymayan bir namus. O da ortaya qaldı. Mən onu inkar eləsəm, mən bir namus. Rəhim Qazıyevi Allahdan başqa kimsəyə qul olmuşdu olmazdı. Ona da bilmədi. Mən Azərbaycan xalqının övladıyam. Onun türkünə də, talışına da, lahıcına da, ləzicinə də canım qurban. Məndən ötürü onlar bizlə ət dırnaqdır. Biz onları bir-birindən ayıra bilmərik. Talışlar nələr eləyibdi? Əmrəm, ləzicilər hansı qəhrəmanlıqları eləyibdi? Mən onu inkar eləyə bilmərəm. Qəbirim od tutar yanar. Ona görə də günləri bax, bəzən belə evəl, xeyr, Azərbaycan xalqı bir çiçək, laləzər çiçəkli yox şey, Gülzara. O talışı ilə, laşı ilə, türkü ilə, hamısı gözəl. Namussuzu, qeyrətsiz talışın içində var, türkün içində var, hamısının içində var. Əssalam. Ona görə də bəy, bu məsələləri vətənin, millətin xoşbəxtliyi üçün hər kəs öz yerini bilmək, hər kəs bu millətin sadiq və əbədi eyni hüquqlu vətəndaş olmasını dərk eləməli. Və ona da arxeyin olmalı. Dün bizdə qanundan başqa hörmətli Mustafa bəy hər şey işləyir. Bir qanun işləyir. Hala gedirsəm gözəyə baxırlar, əla baxırlar, civa baxırlar, para. Para, para. Bunlar hamısı para xəstəliyinə tutulurlar. Budur. Rahim Bey, son olarak size şeyi sormak istiyorum. Biliyorsunuz son günlerde İran meselesi çok gündemde Azerbaycan'da. Elçilikte, seferlikteki saldırıyı da biliyorsunuz. İran hep böyle miydi? Sizin dönemizden beri İran hep düşmanca mı davranıyordu Azerbaycan'a? Nasıl değerlendiriyorsunuz İran meselesini? Birinci, hürmetli Mustafa, çok sağ olun. Biz bu meselede həddindən artıq ayıq, sayıq ve ehtiyatlı olmalıyıq. 92-ci ilde İlk Ağdərə əməliyyatını apardıq. Əvvəla 92-ci ildə mayın 6-7-sində Dəfsəncanının təşəbbüsü ilə sülh danışıqları keçirildi. Yaqub Məmmədov idi onda prezident icra edər. Bir də Terpetrasyan. Onlar orada danışa-danışa ermənilər biz şərti atəşkəs razılığına gəlmişdi. Onlar hücum elədi və Şuşada qarşılıqlıq oldu. Və hadisələr baş verdi. Onda həmin Rəfsəncanı bizi çağırıb barışdırmağa, sülhləməyə. O bir insan, bir cumhurbaşkanı və İranın kimi bir dövlətin başçısı olaraq məcburləməli idi şeyi Terpetrasyanı ki, geri qayıt. Biz səndən danışıq eləmişik. Geri qayıt. Bunu eləmədi. Bizimkilər də onu tələb eləmədi. Səsinizmi? Ondan sonra həmin İran biz 92-ci ildə Ağdərə əməliyyatını aparanda, mən oradan 100 min dənə o iğnə vuran şpiristlər, iğnə vurmaqdan ötürü, ağrı səsici dərmanlar və sarğı materialları. Hamısı İran istehsalı idi. Hamısı. Heç bax onlar bizim yanımızda olmayıb. Amma qonşudur da, mən İran yeganə adamam ki, 90-cı ildən sonra bir aya yaxın İranda Təbrizdə olmuşam. Mən orada müsəlmançılıqdan başqa hər şeyi gördüm. Onlar İslam adı ilə al verirlər. Allah onu bağışlamaz. Bir gündə onların elədiyi hərəkət özlərin başında çat desə, amma burada Azərbaycan həddindən artıq ehtiyatlı, ağıllı və düzgün mövqə tutmalıdır. Vəssalam. Mən İranla bizə qarşı heç nə yaxşı gözləmirəm. Ona görə də atalar deyib, ehtiyatlı icidir, anası ağlamaz. Ehtiyatı ağıllı davranmanı, o da bak, biz gördük daha indi hamıza göstərdilər, hamısını göstərməsələr. Orada gəlir avtomatla girir, qapıda duran, o İranın ajansıdır. Dayanmır, oturur yerində. Bizim nədir, səfirlikdə də nə qədər ehtiyatsız, nə qədər
dikkatsiz olduklarını onu da gördük. Bunların hamısı onun için biz ders götürməliyik. Bu Fransa'da da eləmişler, orada da eləmişler. Niye? Bizim elə diplomatlarımız, elə səfirlərimiz var ki, şərab al verilirlər. Şərab. Utanıb ölmürlər onlar. Bak İlham Əliyevin en büyük günahlarını, çır arada bir, elə bil ki 20 ildir o yox, mən cumhurbaşqanıyam. Bunlar da rüşvət alırlar. Bəs rüşvət alırlar, o rüşvət alanı açıb ona qoyubdur. Bəs sən niye onun karşısını almırsan? Bak bu şeyleri niye? İlham Əliyev Azərbaycan xalqını tanımır. Heydər Əliyevin çocuğu olarak, bak belə hər tərəfin əhatəli böyüyür. Azərbaycan xalqının gücünü, qüdrətini, istedadını, ləyaqətini, el adətindən heç birindən xəbəri yoxdur. Ən böyük faciəmiz odur. Ona özcəyib, nə deyirlərsə de o inanır. Deyirlər, yaxşı yaşayır. Doğru bak, bizim o deputatlardan bir şərəfsizi durduğu ki, Avropanın çox dövlətləri bizə həsəd apalırlar. Bu Allah yıxmasın. Acından günortu üstü dururlar. Burada adamlar var. Vallahi gecə balasına çörək verməyib acı yatıranlar var. Anlamsız olsun. Bu adamı niye böyle yalan danışır? Çünkü Heydər Əliyevin evinde böyüyor. İlham Əliyev heç vaxt düşüncəmir ki, adam səhərsə nəinki çörək nədir? Orada ikrası, balı, yağ olmamış olan. Bu elə böyükdür. O da qalıb da olacağında. O insanlar arasında adi milletin adi insanların arasında yaşamayıbdır. Onlardan da xəbəri yoxdur. Bunların hamısı onun ətrafında olan yaltaqların, pula Allah deyən şərəfsizlərin əməlidir. Vəssalam. Peki, biz son olarak mən deyim ki, İranla həddindən artıq ehtiyatın ol və çox yüksək diplomatik səviyyədə bu hərəkətə qiymət verməli, hazır olmalı hər şeyə. Hər şeyə. Azərbaycanı burada qurbanlıq qoyun kimi eləmək istəyirlər ki, bizim ətrafımızda başlasın bu. Sonra İranla haqqı hesabı olan adam, ölkələr gəlsin İranla haqqı hesabı çeksin. Biz ona şərait yaratmamalıyız. Evet, ben çok teşekkür ediyorum Rahim Bey. 2 saat aşkın süre yayında olduk. Bütün sorulara cevap verdiniz. Bütün o samimiyetinize göre ben de size çok teşekkür ediyorum. Eğer Ali Kerim'e buradan ulaştırmaya çalışacağım teklifinizi. Eğer kabul ederse sizi bir canlı efirde Ali Kerim ile MG TV'de inşallah karşı karşıya getiririz. Şey yaparsınız karşılıklı. Çözüm işte. Tartışırsınız. Çok yaxşı olar ki, biz sağ için bir çox karanlık meselelere aydınlık getirir. Bizden sonra qəbrimize söylemesinler. Biz her şey eləyə bilmedik. Doğru. Ama bunu yüzümüz satmadı eləyə bilmedik, yoxsa böyük səhvlər bıraktık. Onu ortaya koymalıyım. Vessalam. Ben hazırım. Peki. Kıymetli dostlar, belirttiğimiz gibi programın başında tarihi yayın olduğunu düşünüyorum. Azerbaycan'ın tarihinde önemli simalardan, politikacılardan, siyasetçilerden Rahim Gaziyev, eski Savunma Bakanı canlı yayında aşağı yukarı bütün sorulara cevap verdi. Kendisine huzurunuzda bir kez daha teşekkür ediyorum. Size de 2 saati aşkın süre içinde yorumlarınızla bizi yalnız bırakmadığınız için ayrıca teşekkür ediyorum. Bu akşam moderatörlerimize, adminlerimize çok iş düştü. Onlara da teşekkür ediyorum. Yarın akşamki canlı yayında yeniden buluşuncaya şimdilik hoşçakalın. Görüşmek üzere. Buyurun. Ben size, değerli izleyicimize, adminlerimize, hamısına büyük minnettarımı bildiririm. Çok sağ olun, əzab, əziyyətləri çeşitlər, danışdım. Eğer sözündə, ifadəmdə kiminsə xətirinə dəymişəmsə, ondan da üzr istəyirəm. Ama dediklerimin hamısı doğrudur. Dediklerimin hamısının arxasında varam. Ve biz sağ içən Azərbaycan xalqının karşısında, Türk dünyasının karşısında hesabat verməliyik. Neyi düz, neyi səhv, neyi qərəzdən eləmişik, neyi düşünəyincə, sadəcə təcrübəsini bunu biz xalqa çatdırsaq, gənc nəsilimizə böyük xidmət eləmiş olarak. Hizmətimiz bu olur. Bir daha təşəkkür edirəm. Çox sağ olun. Allah sizə yar və yardımcı olsun. Allah Türk dünyasını həmişə ucadan uca eləsin inşallah.
Amin. Bin mukabele. Geceniz hayra kalsın. Görüşmek üzere. İnşallah.